Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan, doğma kanalımızdan sizi salamlayıram. Sizə can sağlığı, xoşbəxtliyi arzu edirəm. Hər gününüz xoş müjdə ilə açılsın, inşallah söyləyirəm. Bəli, hər zaman olduğu kimi bugün də bərabərliyimiz davam edir və bütün yaradıcı heyətimi salamlayıram. Dəyərli operatorlarım bugün mənimlədir və hər zaman onları görəndə mənim üzümdə də gözəl bir təbəssüm yaranır. Bizim peşəkar operatorumuz Müşfiqdir, Nadirdir, Mahirdir, efir rejissorumuz ara sıra belə xoş sözlər deyir, pozitiv oğlan Emildir, səs rejissorumuz Yaqıb və hamımızın sevimlisi Ramiz müəllim Səfəvi. Uğurlu gün arzu edirəm əzizlərim sizə. Nə yaxşı ki varımsız dediklərimsiz. Və təbii ki bugün də bizim hər birimiz bilirik ki verilişimizin sponsoru Milan Hospitaldır. Vəfalı sponsorumuzu və vəfalı sponsorumuzdan Vəfa həkimlə bugün həm söhbət olacaq, mədə xorasından danışacaq, mədədə yaranan problemlərdən və mədədə olan problemin aradan qaldırılması üçün nələr etməliyik. Bax, bu haqda tibbi suallarımız olacaq ki, hansı ki verilişimiz boyu suallarımızı cavablandıracaq. Odur ki, xəstəliklərdə mədə xəstəliyinə əziyyət çəkirsinizsə, nə etməlisiniz? Ekranda gördüyünüz WhatsApp nömrəmizə qısaca da olsa suallarınızı yazın ki, bax, veriliş boyu suallarımızı cavablandıraq və musiqili qonağımız da olacaq. Daha nələr, nələr. Odur ki, mən vaxt itirmədən qonaqlarımızı təqdim edirəm. Yəni, bugün dəyərli qonağımız, həkim-terapevt, qızıl fonendoskop mükafatçısı, mükafatına layiq görülmüş, dəfələrlə ilin ən yaxşı həkiminə adına layiq görülmüş bizim dəyərli doktorumuz, 21-ci əsrin ziyalar kitabında xüsusi yer alan, hal-hazırda yeni təqdimata da layiq gördünüz. Bu yaxınlarda işittim ki, ilin nüfuzlu terapevt adına da layiq görmüşsünüz. Bunu görə sizi təbrik edirəm. Uğurlarınız bol olsun. Həqiqətən də bu ada layiqsiniz. Vəfa xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Edirəm. Sabahınız xeyir olsun. Mən də efir vasitəsilə bütün insanları salamlayıram, sizləri salamlayıram. Dünya TV deməli, kollektivinə çox böyük təşəkkür edirəm. Yəni, hər dəfə bizi dəvət edirsiniz. Burada biz müxtəlif mövzularda çıxış edirik. Xəstəliklər barədə insanlar özlərində olan hər hansı bir problemlə bağlı bir məlumat alırlar. Təşəkkür edirəm. Hər bir insana can sağlığı arzulayıram. Çox sağ olun, doktorum. Əlbəttə ki, siz də sağ olun ki, bizim dəvətimizi qəbul edirsiniz. Əlbəttə ki, mən həmişə deyirəm ki, həkimlərimizə həm söhbət olduqca müəyyən tibbi suallarımız var ki, o suallarımızı cavablandırırsa. Çünki bugün, bax, biz həzm sistemində, orqanında baş verən xəstəlikləri haqqında danışacaq və yaranma səbəbi müalicə və müayinəsindən söhbət edəcəyik. Və musiqili qonağımız, çox sevdiyimiz Dəcəl bir xanım buradadır. Çoxdan da görünmürdük. Skripka ifaçısı Aydan Cabbarlı. Xoş gəlmişsin. Aydan, sabahın xeyir olsun. Mikrofon yanır mı? Biləmə həyəcanlısan. Yanır. Sabahınız xeyirli olsun, ruzulu olsun. Gününüz xoş keçsin və bizi izləməyə davam edin. Çox gözəl. Yeri gəlmişkən, mən Aydana nə deyim? Qoy hamı bilsə, heç kimə deməyəcəyəm, bu öz aramızda olan bir sözdür. Deməli, bu pandemiyanın laf bir sıx vaxtıdır, hansı ki, yəni hamı təşviş içində. Yazmışam ki, Aydan necəsən? Aydan dəhşət depresiya düşmüşdü. Yəni, mən həqiqətən çox insanlar kimi deyirəm ki, Aydan həyat gözəldir, skripkanı bir ifası ilə həyatımı davam elə və həqiqətən də. Görsən, bax, bu günləri sən bir zümrəsən. Mən sənə nə deyirdim, o da oldu. Və bir daha xoş gəlmişsən, sabahın xeyri olsun. Nəyin yə, sər-sər, Vəfa xanım da bilirəm ki, nə qədər xəstələrlə olur bütün günü, o xəstələrin ağırlığı olur, yəni onlarla söhbət etdikcə mənfi enerjiləri qəbul edirik bəzən, deyilmi, doktorum? Səhər-səhər gəlin, hər şeydən uzaq olaq, gözəl bir musiqi eşidək Aydan xanımla, sonra söhbətimizi davam edək.
hər səhər belə zövq aldıq. Siz deməli ifa edirsiniz. Vəfalı doktorlar bizə deyir ki, belə adam deyir utanmasan oynamağa nə var? İstədiyi oynaya. Aydanı mən çox sevirəm həqiqətən. Çox təşəkkür edirəm. Bir neçə dəfə verilişlərdə olmuşam. İfalarını çox xoşlayıram Aydan. Çox təşəkkür edirəm. Çox gözəl Aydan, sənə də uğurlar arzu edirəm Aydan. Uğurların bol olsun söyləyirəm. Və bugün əzizlərimiz, əziz izləyəcəyimiz bizim vəfalı, deməli sponsorumuz Milan Hospitalın dəyərli həkimi. Bugün studiyamızda da vəfa həkim və bir daha vəfa həkim. İnanın ki, bayaqdan biz veriliş boyu söhbət etdikcə, baxıram ki, çox sayılı SMS-lərimiz də var. Yəni, hansı ki, sizin müalicə etdiyiniz mədə xəstəliyinə əziyyət çəkən insanlarımız var ki, illərlə müalicəyə ehtiyacı olub və yazıblar ki, vəfa xanımı, deməli, bu təqdimata görə təbrik edirik. Çox sağ olun. İlin nüfuzlu terapevtə adına layiq görülür. Mən də öz adımdan, bütün kollektivimiz adından sizi təbrik edirəm. Uğurlarınız bol olsun. Bu zəhmətin nəticəsidir. Əslində qalsa, bəzən düşünürük ki, yəni bizə görəsən kənardan qiymət verən varmı? Yəni bu əziyyətimizə siz də həkim olaraq ömrünüzü şam kimi xəstələrin yolunda əridirsiniz. Bunun özü zəhmətdir. Yemirsiniz, vaxtı-vaxtında gözünüz belə yəni gəzmirsiniz, yemirsiniz. Elə o xəstəm sağalsın, bu xəstəm bir də görsə ömrümüzün artıq yarısı gedib. Buna görə də sizə təşəkkür edirəm. Doktorum, uğurlarınız bol olsun. Bu da bizim üçün sevindirici bir haldır. Bəli, əzizlərimiz, bugün biz demək, həzm sistemi orqanlarında baş verən xəstəliklər başqa orqanlarda, yəni biz hər birimiz bilməliyik ki, funksiyalarını pozur ya yox. Bax, bu haqda studiyamıza dəvət etdiyimiz həkimimizə həm söhbət olaraq o sualımızı cavablandıracaq. Çox buyurun, sağ olun, Xuraman xanım, təşəkkür edirəm. Həzm sistemi deyərdim ki, orqanizmdə ən vacib sistemlərdən biri hesab olunur. Çünki həzm sistemin funksiyasının pozulması təkcə həzm sistemi orqanlarının xəstəlikləri deyildir. Yəni, başqa orqanların funksiyasını da ciddi sürətdə pozur. Diqqət edin, biz orqanizmimizin, yəni ürək damar sistemi, beyin, digər orqanlarımızın fəaliyyətini davam etdirmək, işlətmək üçün həzm sistemi vasitəsilə aldığımız zülallar, yağlar, karbohidratlar sərf olunur ki, həmin orqanlara da müəyyən maddələr gedir ki, o maddələr hesabına həmin orqanlar işləməyə başlayır. Əgər bizim həzm sistemi orqanlarımızda hər hansı bir xəstəlik olursa, bu bizim ürək damar sistemimizi, beynimizi, ürəyimizi, digər sistemlərimizin funksiyasını ciddi sürətdə poza bilir. Məsələn, adicə bir misal demək istəyirəm. Əgər insanın öd kisəsi xəstədirsə, bu öd yaxşı buraxmırsa, daş varsa, polip varsa, diskineziya varsa, öddə qatlaşma varsa, bu ödün yaxşı buraxmaması nəticəsində orqanizmə daxil olan yağların parçalanması prosesi pozulur. Və nəticədə həmin yağlar yavaş-yavaş qana yığılır. Bu yağlar xolesterinə çevir, damar divarında çökürlər. İnsanlarda ürək damar sistemi tərəfindən, beyin qan devranı pozulması tərəfindən problemlər əmələ gətirir. Diqqət edin, bir dənə öd xəstəlikləri nəticəsində insan gələcəkdə infarkt, insult, təkrarlanan infarkt, tromb, belə xəstəliklərə məruz qala bilər və üstəlik xəstələrdən o koronar damarlarda gedən yağların toplanması nəticəsində, xolesterinin toplanması nəticəsində insanın beyin qan dövranı pozula bilər, yaddaşı pozula bilər, diqqət pozğunluğu əmələ gələ bilər və insanda çox müxtəlif xəstəliklər əmələ gələ bilər. Bu bir. Digər tərəfdən mədəaltı vəzinin funksiyası pozulursa, insanda həzm prosesi pozulur. İnsanlar mədəaltı vəzinin funksiyasının pozulmasından, məsələn, ishaldan uzun müddət əsər çəkirlər. Yəni ürək bulanma olur çox vaxtı, qida bu ishal problem olursa, insan hər dəfə çölə getdikcə orqanizmi çoxlu vitamin balansını, maye, mineralları itirir ki, bu da digər sistemlərin, məsələn, ürək damar sisteminin, sinir sisteminin vəziyyətinə ciddi təsir göstərir. Ona görə də əgər bizim həzm sistemi orqanlarımızda, yemək borumuzda, mədəmizdə, bağırsağımızda, ödümüzdə, mədəaltı vəzimizdə hər hansı bir xəstəlik varsa, bu xəstəlik üzərində ciddi dayanmalıyıq ki, biz digər sistemlərin xəstəliklərinə də məruz qalmayaq. Yəni, digər sistemlərimizin fəaliyyəti də normal olsun. Çox gözəl. Doktorum, əslinə qalsa, sizin yəni, bu gözəl sualımıza cavablandığınıza görə təşəkkürümü bildirəm. Amma həkimin gülüşü, həm də ki, həkimin üzündəki nur təbii ki, xəstələri sağaldar. Mən özüm də sağalmışam. Gəncədən Şəmsiyyə xanım yazıbdır. Məhz Vəfa xanımın yanına gəlmişdim. Çünki Milan Hospitalın sponsorluğu ilə biz səhər verilişində gördük sizi. Və Gəncədən gəlibmi Şəmsiyyə xanım yazıbdır bunu ki, sağ olsun ki, məni mədə xəstəliyindən uzaqlaşdırdı. Artıq rahat yemək yiyə bilirəm. Hətta deyir ki, su
belə içə bilmirdim. Həkimlər yoğurt məsləhət gördülər. Əslində qalsa, doktor, biz necədir? Məndə xəstəlikləri elə bir xəstəlikdir ki, biz bunun haqqında məlumatsız oluruq. Və mən həmişə söylüyorum ki, biz izləyicilərimizə vaxtında, yəni həkimlərimizə müraciət edək və öz başına gedib apteklərdən ağrı kəsici qəbul etməyə. Mənim bir yaxınım var idi, mədəsi ağrı idi. Yalnız və yalnız ağrı kəsici qəbul etdi. Axırda da məlum oldu ki, artıq bütün yara yayılıbdır, metastaz da verdi, artıq dünyasını dəyişmək üzrədir. Və ona görə deyirəm ki, mədədə hər bir xəstəlik, refluksu, mədə xorasıdır, palipdir. Yəni nə varsa artıq lazımdır həkimə gedək ki, tez bir zamanda bu xəstəliyi də aradan qaldıraq. Mədə və yemək borusu xəstəlikləri özünü hansı əlamətləri ilə biruzə verir, bu haqda danışaq. İnsanlar bəzən yemək borusu xəstəliklərinə xəbərsiz olurlar. Yəni insanın yemək yeyəncə hansı bir narahatçılığı varsa, məsələn, udma zamanı, ürək köpmə, məsələn, mədədə qıcqırma, yanma, göynəmə bu əlamətlər olursa, insan elə bilir ki, bütün bu problemlər mədədə gedir. Mən çox üzr istəyirəm, doktor, sözünüzü kəsirəm, çünki bax bu elə məqamında deyirəm ki, qıcqırma ki, dediniz, bax, mənim tanıdığım uşaqlar var, yəni ətrafında olan insanlar var ki, mədə biraz qıcqıran kimi çayını, sodanı ilıq su ilə həll edir və onu qəbul edir. Amma bir şey deyim ki, o an, yəni ağrı kəsir. O an ağrı kəsir, ona görə ki, o çayını, soda biraz turşuluğu neytrallaşdırdı. Neytrallaşdırdı, turşu aşağı düşdü, qıcqırma prosesi müəyyən müddət aradan qalxdı. Ancaq diqqət eləmək lazımdır. Məsələn, əgər bizim mədəmizdə qıcqırma, yanma, göynəmə hissi varsa, bu gələcəkdə bizim yemək borumuzda yaranan hansı bir xəstəlik deməkdir. Məsələn, yemək borusu xəstəlikləri öz başına yaranmır çox vaxtda. Çünki yemək borusu belədir ki, orada həzm prosesi getmir. Yemək borusu keçid rolunu oynayır. Ağızdan qidanın mədəyə ötürülməsinə mühüm rol oynayır. Ancaq mədədə baş verən hər hansı bir xəstəlik, mədə turşusunun yüksəlməsi, mədədə helikobakteriyadan xüsusi bakteriyanın olması nəticəsində mədə və yemək borusu arasında xüsusi əzələvi bir qapaq sistemi desək, yəni yerləşir. Bu qapaq sistemi, məsələn, yemək borusuna yemək gəldi, düşən kimi həmin qapaq sistemi qapanır, yemək mədədə həzmə gedir. Ancaq hansı ki, mədə turşuluğundan uzun müddət əziyyət çəkən insanlar var ki, turşuluq yüksəkdir, helikobakteriyadan xüsusi bakteriya var mədədə, bunlar həmin qapaq sistemini zədələyirlər, həmin qapaq sistemi həmişə yemək gələndən sonra tam qapanmır, açıq qalır. Və mədənin özünün daxilində xüsusi xlorid turşusu var. Bu turşu ancaq mədənin selikli qışası həmin mühitə uyğunlaşmışdır. O mühit ancaq selikli qışa mədə üçündür. Əgər bu qapaq açıqdırsa, xlorid turşusu, mədə turşuluğu yavaş-yavaş yuxarıya qalxır, refleks eləyir yemək borusuna doğru, yemək borusunu zədələyir və yemək borusunda müxtəlif xəstəliklərin törəməsinə səbəb olur. Məsələn, xəstələr həmişə gəlirlər, deyir ki, məsələn, mən yemək yiyən zaman döş sümüyünün arxa hissəsində yanma, göynəmə hissi hiss eləyirəm. Bəzən deyir ki, tikə qalıb elə belə şey. Bəzi xəstələrdə belə bir fikir də var. Xüsusilə kənd rayonlardan gələn xəstələr deyir ki, tikəm qalmışdı, getdim, doktor onu nə qədər ötürdülər, ötürə bilmədilər. O tikə qalması problemi deyil. Həmin insanlarda həmin qapağın açıq qalmasına yanaşı, orada diafraqma dəliyinin, diafraqma yırtığı yaranır o insanlarda, o problemi belə hiss eləyirlər. Yəni, udma zamanı çətinlik hissi yaranır. Elə bir yemək oradan çətin keçir. Yediyi qıdanın geri qayıtması, içdiyi suyun geri qayıtması kimi problemlərlə üzləşirlər. Bəzən bu xəstələrdə səbəbsiz öskürəklər əmələ gəlir, boğazın qıcıqlanması ilə bağlı səbəbsiz öskürəklər əmələ gəlir ki, bu öskürəkləri bəzən insanlar qarışdırırlar bronxularını, ağciyərinləmi, başqa bir sistemlə, faringitləmi, nə qədər onları müalicə etsələr də bu problemi aradan qaldıra bilmirlər və illərlə bu öskürək probleminə nəzər çəkən insanlar var ki, onun bəzən mədə ilə bağlı olduğunu araşdıra bilmirlər və uzun müddət apardıqları müalicə effekt almadıqda çox sağ olsun, bəzi savadlı həkimlərimiz var ki, məsələn, digər sistem xəstəlikləri ilə bağlı, onlar məsləhət görür ki, siz mədənizi müalicə edin, o öskürək mədənizlə bağlı baş verir. Yəni, refleks nəticəsində. Buna deyirlər, qastroezofageal refleks mədə turşuluğunun yemək borusuna doğru geri qayıtması nəticəsində xəstənin hətta döş sümüyünün arxa hissəsində onurğada ciddi ağrılar müşahidə olunur. Bəzən bu xəstələr onurğa həkimlərinə də müraciət edir, onurğa ilə bağlı ciddi fəsad olduğunu müəyyənləşdirmək istəyirlər.
deyirlər, yəni baxırlar ki, onurğa ilə bağlı heç bir ciddi fəsad yoxdur. Bu ağrı, yəni yemək borusunun həmin qapaq çatmamazlığının nəticəsində yaranan bir problemdir. Əgər qastroezofageal refleks xəstəliyi varsa, bu yemək borusunda ezofagit deyilən bir problem yaradır. Ezofagit, yəni biraz elmi dildən kənar desək, məsələn, həmişə xəstəyə belə başa salalım. Əgər sizin mədənizdə tanıdığınız qastrit problemi varsa, yemək problem borusunda olan həmin qastritə uyğun problem ezofagit adlanır. Və bu zaman bəzən biz xəstələrə endoskopik müayinə edən zaman görürük ki, yemək borusunda çoxlu sayda eroziyalar var. Ha. Bu eroziyaları vaxtında əgər müalicə edib aradan qaldırmırsa, gələcəkdə bu eroziyalar yaraya çevrilir, bu yaralar dərinləşir və bir də xəstə o vaxt həkimə müraciət edir ki, artıq baxırsan ki, qanaxma xəstə olur, bəli, udma çətinliyi var, xəstə deyir ki, nə yeyirəm onu? Deməli geri qaytarıram. Yəni yediyim yemək sanki buramda saatlarla qalır və baxdıqda görürsən ki, yemək borusunda spazma var, yemək borusunda daralma var, yemək borusunda artıq xərçəng problemi əmələ gəlibdir. Əgər siz yemək borusu ilə bağlı bir problem yaşayırsınızsa, döş tümüyünün arxa hissəsində yanma, göynəmə, qıcqırma, ağrı, ağrının demək olar ki, kürək nahiyəsinə, sol çiyininizə, sol qoluna yayılmasını, yeməyin geri qayıtmasını, içdiyiniz suyun, mayenin geri qayıtması kimi problemi hiss edirsinizsə, bilin ki, bu gələcəkdə çox ağır bir fəsad yarada bilən yemək borusunun xərçənginə qədər gətirib çıxara bilər. Çox gözəl. Həkim, bax, vurğuladınız ki, mədədə eroziya var, gastrit var və bu eroziyalar artıq yayılıb. Və biz hansı qidalardan qəbul edək ki, həmin o ərəfədə ki, o eroziyaların, yəni o yaranın üzü açılmasın? Çünki bəzi insanlar var ki, deyir ki, yəni qanaxma da hiss edirlər. Qanaxma da hiss edirlər. Daxili qanaxma olur. Xorası haqqında indi məlumat verəcək. Bir onu deyək, bir də çox üzr istəyirəm, doktorum. Bax, bu sualımı cavablanır və digər suala ki, məsəl üçün artıq əlamətlərdən hiss etdik ki, bizim mədəmizdə yara var, elə deyilmi? Və həkimə də getmirik. Bəzən də gedəndə isə həkim məsələn deyir ki, biopsiya mütləqdir. Hər bir insan, yəni həkim üçün daha rahatdır. Amma biopsiya adı eşidən kimi da insanların hər birinə bir qorxu təşvişə düşür ki, nə danışırsan, demək məndə xərçəngdir, yox istəmirəm biopsiya. Amma biopsiya haqqında biraz məlumat verək, xahiş edirəm. Biopsiyanı ancaq bilirsiniz hansı zamanlarda aparırıq? Məsələn, endoskopik müayinə zamanı, əgər mədədə polip varsa, mədədə məsələn həkimin o endoskop həkimlər baxanda onlar işə bilirlər. Orada yəni xoşa gəlməz bir sahə varsa, yaramı, nəsə mədənin sehli qışasının yəni, ciddi qalınlaşma, şübhə gətirəcək hər hansı bir fikir varsa orada həkim oradan mütləq biopsiya götürür. O prosesi məsələn göndərilir bir əkilməyə. Əkilmənin nəticəsinə əsasən orada əgər atipik hüceyrələr olmursa, şiş hüceyrələri tapılmırsa, bu prosesin xoş xassəli olduğu görülür. Mən... Və bu bir də üzr istəyirəm. Əgər mədəyə endoskopik müayinə zamanı həkim orada polip görürsə, bəzən olur ki, o polipi həkim dəymir, keçir, üstündən keçir. Onu heç vaxt üstündən keçmək lazım deyil. Əgər xəstənin mədəsində polip varsa, mütləq götürülməsi vacibdir. Çünki polip xoş xassəli şişdir. Gələcəkdə mərd xasarı şişə çevirmə ehtimalı çox yüksək faiz təşkil edir. Çox gözəl həkim. Çünki orada o endoskopik zamanı bir disk verirlər. Çox vaxtı bəzi insanlar baxır, deyir ki, mənim mədəmdə yəqin nəsə həkimlər əməliyyat ediblər. Amma çox gözəl vurğuladınız ki, yəni biz endoskopik zamanı, əgər həkim baxırsa ki, orada polip varsa, yəni bir dənə də olsa, iki dənə də olsa, artıq onu özü götürür. Bəzən də deyirlər ki, görsən məndə, o da qanaxma görsənir axı disk vaxtı. Çox vaxtı qorxurlar ki, görəm məndə nə var idi, nəsə götürdü. Çox gözəl. Əgər mədədə eroziyalar olursa, yəni endoskopik müayinə zamanı həqiqətən mədənin sehli qışası çox qızartılı, hiperemik, ödəmli bir vəziyyətdə olur və eroziyalar tək-tək orada seçilir. Məsələn, mən həmişə xəstəyə eroziyanı belə başa salıram. Xəstə adətən başa düşmür eroziyanı. Xora deyəndə başa düşür, amma eroziyanı başa düşmür. Xora, eroziya xora əvvəli, yəni xoradan qabaqda deyirdi. Əgər eroziya diqqət eləmirsə, sonra onlar xoraya çevrilmə ehtimalı çox yüksək olur. Yəni açıq yaradır, eləmi doktor? Onlar deyir. Məsələn, xəstəyə deyirəm ki, elə bir sizin əliniz harasa dəydi, bu əlin üst qatındakı dəri sivrildi və altında qızartılı bir sahə qaldı. Bax, mədədə eroziyalar o deməkdir, yəni qızartılı böyük sahələr əmələ gəlir. Məsələn, bu sahə belədir. Elə bil ki, bizim əlimizdə həmin sahələr mütləq əmələ gəlir. Məsələn, bir sivrinti əmələ gəlir. Biz bunu qorumuruqsa, daim spirt, yaxud acı, qıcıqlandırıcı bir nələrdənsə istifadə edirik. Əlbəttə, bu yaranın üstü açılacaq. Dəri
mədənin bir xoraya çevriləcəkdir. Eləcə də mədənin sehli qışası belədir. Məsələn, əgər bizdə eroziyalar varsa, biz qida rejimini gözləmiriksə, məsələn, qazlı soqlardan istifadə edirik, acı yeyirik, duzlu yeyirik, qıcıqlandırıcı qidalardan daha çox istifadə edirik, quru, qızardılmış məhsullardan daha çox istifadə ediriksə, mütləq o eroziyaların üzəri yeyilir və onlar artıq xoraya çevrilmə ehtimali yüksək olur və xəstənin mədəsində 12 barmaq bağırsağında, mədənin girəcəyində xoralar əmələ gəlir. Məsələn, əgər qida qəbulundan, məsələn, bir 10-15 dəqiqə sonra xəstə deyir ki, mədəmdə ciddi ağrılar başladı. Biz bu anamnesi toplayarkən bizdə artıq endoskopik müayinədən əvvəl də bizdə belə bir fikir yayan ki, əgər xəstə 10-15 dəqiqə sonra mədəsində güclü ağrılar hiss edirsə, deməli bu mədənin girəcək hissəsində xoraların, eroziyaların olduğundan xəbər verir. Xəstə deyir ki, yemək yeyirəm, rahatam. Ancaq 1-2 saat sonra, yeməkdən 1 saat sonra, 45 dəqiqə sonra mədəmdə ciddi ağrılar başlayır. Ciddi ağrılar başlayırsə, bu mədənin cismi deyilir, böyük bir hissəsi. Yəni, o hissədə olan eroziyalardan, xoralardan xəbər verir. Əgər yemək qəbulundan 2 saat sonra ağrılar başlayırsa və yaxud gecikmiş ac qarına ağrılar, məsələn, ac olanda ağrılar daha çox olursa... Qida qəbul etməmişdən öncə də olur. Olur. Ac qarına ağrılar olsa, gecə xəstəni yuxudan oyada bilən ağrılar müşahidə olunursa, bu mütləq mədənin çıxacaq və 12 barmaq bağırsağın xoralarından xəbər verir ki, yəni bu fəsadlar əgər sizdə müşahidə olunursa, ümumiyyətlə mədədə ağrı problemini qeydə alırsınızsa, mütləq narahatçılıq varsa, həkimə müraciət etmək vacibdir. Çünki digər orqanlardan fərqli olaraq mədədə xərçəngin əmələ gəlmə ehtimalı çox yüksək faiz təşkil edir. Çünki mədə işlək bir zonadır. Daim işləmək məcburiyyətindədir. Çünki insan istər-istəməz gün ərzində sud içir, meyvə də yeyir, yemək də yeyir. Yəni bu işlək zonadır. Orada eroziyadır, xoradır, nə isə varsa daim həmin qəbul etdiyimiz qida ona gedib mexaniki təsir göstərir. Biz bunu vaxtında sağaltmırıqsa o mexaniki təsirlər nəticəsində bunların xərçəngə çevrilmə ehtimali yüksək olur. Xərçəngə meyilli insanlar var, yəni orqanizmdə maddələr mübadiləsində orma getmir, mədəsində turşuluq var, mədəsində bakteriya var və bu da ağır fəsadlar törədir. Gətirib çıxara bilər. Doktor, çox sağ ol ki, sualımızı geniş cavablandırırsınız. Bax, əgər biz xərçəng xəstəliyindən danışırıqsa, indi çox insanlarımız var ki, mədədə olan, biz qorxuzmuruq, sadəcə məqsədimiz odur ki, vaxtında həkimlərimizə müraciət etsinlər. Çünki refluksun özü də gələcəkdə xərçəng xəstəliyinə yaradır. Helibakter var ki, əgər helibakter varsa artıq xərçəngin o atipik hüceyrənin yanında da elə bir ki, sanki. Yəni, həyəcan siqnalıdır ki, yəni mütləq şəkildə biz həkimə getməliyik və vaxtında müalicə olunmalıyıq. Çox insanlar var ki, gedir həkimə, mədəsində problem var, həkimlə danışdı, 2 dənə dərman atdı, sonra həmin o resepti saxlayır, 1 ay, 2 aydan sonra yenə həmin resepti başlayır ki, bu dərmanın mənə çox təsir oldu. Amma mən bir şeyi də bizi izləyən izləyicilərimizə söyləyirəm, çünki SMS-lərimiz yazmış, ona görə o SMS-lərə görə deyirəm ki, yəni mədə xəstəliyi elə bir xəstəlikdir ki, biz 10 gün müalicə həkim yazırsa, deməli 10 günlük müalicədən sonra siz bir daha təkrarın həkimə getməlisiniz ki, çünki mədədə ən çox bu dəqiqə yayılan xəstəlikləri, xərçəng xəstəliyinin ən çoxu elə mədə xorasından başlayan xəstəliklərdir ki, vaxtında həkimimizə getmirik və bir xanım yazır ki, məndə helibakter var, mən nə edim, nə edəcəksə həkimə gedin, çünki mən qorxuzmaq istəmirəm, bir daha söyləyirəm ki, helibakter varsa demək ki, xərçəng xəstəliyinin yavaş-yavaş o addımlayırsan, vaxtında getmək lazım. Sən də belə bir fikir yanar, məsələn, insanlar, xüsusilə rayon şəraitində yaşayan insanlarımız həkimə müraciət edirlər Bakıda. Məsələn, belə bir fikir var onlarda. Məsələn, hər hansı bir müayinədən ya keçir, ya keçmir bəzən və yaxud gəlir, deyir ki, bir dənə uziyə düşüm, uzidən düşdü. Deyir ki, doktor, mənə müalicə yazın, onsa şikayətlərimi deyirəm, mədə elə bir orqandır ki, yəni onu hər hansı bir şikayət əsasında ona müalicə yazmaq mümkün deyildir. Bu şikayəti dinləyiriksə, burada mədədə helikobakteriyanı yoxluyuruq, endoskopik müayinə vacibdirsə bunu mütləq eləyirik. Yəni, xəstələrimizdə buradan demək istəyirəm, endoskopik müayinədən qorxmağın heç bir... Qorxmaq lazım deyil. Əlbəttə ki, bizim də məqsədimiz odur ki, əziz izləyəcəyimiz, biz heç kimi qorxuzmuruq. Sadəcə məqsədimiz odur ki, vaxtında həkimə gedək və bu xəstəliklərin aradan qaldırılmasında Milan Hospitalda peşəkar həkimlərimiz var və həkim çox gözəl söylədi ki, bəzən endoskopik müalicədən qorxurlar, amma qorxmaq lazım deyil. Dəqiq diaqnoz üçün endoskopik müalicədə vacibdir. Bəli, əzizlərimiz, bizim bax bugün gözəl verilişimizə Milan Hospitalı sponsorluğu ilə danışırsınız. Bugünləri biz studiyamıza dəvət etdiyimiz Milan Hospitalda uzun
müddətdir çalışan bizim terapeutimiz, təbii ki, Vəfa doktor bugün mədədə yaranan problemlərdən danışır ki, və hansı ki vaxtında həkimlərimizə müraciət etməsə, gələcəkdə xərçəng xəstəliyi də yarana bilər. Ona görə də məqsədimiz odur ki, əziz izləyicilərimiz, həkimlərimizə vaxtında gedək, vaxtında müalicə və müayinə olunaq ki, tez bir zamanda bu xəstəliyə də qalib gələk. Çünki Milan Hospitalda robot test aparatı var ki, dəqiq diaqnoz verir və bunun nəticəsində də ki, həmin o xəstəliklərin arada qaldırmaq mümkündür. Təbii ki, dərmansız müalicələrdə üstünlük verən həkimlərimiz də var ki, Milan Hospitalda Alman metodu ilə müalicə və müayinə edirlər. Təşəkkür edirəm Milan ailəsinə bizi izlədiyinə görə hal-hazırda. Bax, bugün, bu gözəl gündə sizə uğurlu gün arzu edirəm. Əlləriniz şəfalı olsun, dərmanlarınız həmişə düşərli olsun. Təşəkkür edirəm Milan ailəsinə. Və digər təşəkkürüm isə evinizdə, bağda, salonda, mağazada dəyişiklik etmək istəyirsiniz, yəni jaluz və pərdənizi dəyişmək istəyirsinizsə, ekranda gördüyünüz nömrəni əlaqə saxlayın. Ramin bəy gələcək, tez bir zamanda ölçünü götürür və bir gün ərzində isə quraşdırır, quraşdırma isə ödənişsizdir. Təşəkkür edirəm Ramin bəyə. Və digər təşəkkürüm isə əzizlərimiz LED güzgülərdir ki, hansı ki usta Murada təşəkkür edirəm ki, gözəl güzgülər hazırlayır və siz də səhər-səhər yuxudan oyanırsınız, istəyirsiniz ki, özünüzə belə motivasiya verəsiniz, xoş sözlər deyəsiniz, LED güzgülərə baxırsınız, inanın ki, o işıqlar, o gözəlliyi görürsünüz, özünüz özünüzə deyirsiniz ki, mən necə də xoşbəxtəm və gözələm. Bəli, hər birimiz gözəllik, xoşbəxtdir. Çünki bunu özümüz özümüzə terapiya etsək, inanın ki, həyat da gözəl olar. Belə gözəl sözümüzdən sonra keçirik reklamlara, daha sonra studiyadayıq. Diqqətiniz bizdə olsun. Bax, beləzlərimiz, proqramımız davam edir və bir şey də qeyd edim ki, bugün mədə xəstəliyindən əziyyət çəkən insanlarımız çoxdur. Hansı ki, doktorum sizə o qədər suallar yazıblar və mən reklam zamanı həmin o sualları oxudum. Ən çox insanlarımız yazıblar ki, qida qəbul etməmişdən öncə ürək bulanma bizə baş verir. Yəni, qida qəbul etdikdən sonra da yəni adi bir suyu içə bilməyən insanlarımız var ki, doktor, biz bunun üçün nə edə bilərik? Əlbəttə ki, mən məsləhət görürəm ki, ekranda gördüyünüz nömrə zəng vurarsınız, Bənövşə xanım bütün suallarımızı cavablandıracaq və yeri gəlmişkən 17 iyun tibb işçilərində peşə bayramı günüdür. Çok və bütün bizi izləyən, indi hal-hazırda Milan ailəsi izləyirlər bizi. Bütün həkimlərimizi bu gözəl gün münasibətilə ürəkdən təbrik edirəm. Həkimlik fədakarlıqdır. Həkimlik pak niyyət deməkdir. Həkimlər yəni xəstələrin yolunda ömürlərini şam kimi əridirlər. Allah sizi qorusun, əziz qəhrəmanlarımız. Gözə görünməyən qəhrəmanlarsınız ki, hansı ki, bax bu pandemiya dövründə də gecələr yatmadınız. Bütün xəstələr, yəni hamısı sizə dualar etdi ki, nə yaxşı ki, bizim Azərbaycanımızda bizə belə peşəkar həkimlərimiz var. Hal-hazırda Milan ailəsində studiyamıza dəvət etdiyimiz Vəfa xanımdır. Milan ailəsində Səriyə doktordur, Nailə doktordur, hansı ki, hər zaman sizi sevə-sevə izləyirik. Laçın həkimdir ki, Milan Hospitalda çalışan bütün həkimlərimizi salamlayıram və sizə uğurlu gün arz edirəm. Bayramınız mübarək söyləyirəm. Sevinç Kərimova sizi də yəni bu gözəl gün münasibətlə təbrik edirəm. Həqiqətən də siz də xəstələr sağalana qədər onların başını üstə duran gözəl fədakar həkimlərimizdən siz Allah sizi qorusun söyləyirəm. Sizə bir daha təbrik edirəm. Bugün bu gözəl gün münasibəti ilə. Bugün həqiqətən də sizin bayramınızdır. Həm də uğurlarınız bol olsun söyləyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Doktor, nə demək istədim? İnsanlar ən çox köp və qəbizlik əziyyət çəkirlər, o problemi yaşayırlar. İstədim, bax, bu haqda biraz söhbət edək. Yəni, hər bir sağlam insan bilməlidir ki, əgər onun həzm sistemi normal işləyirsə, yəni burada köp probleminə söhbət gedə bilmək. Deməli, əgər köp problemi varsa, deməli, mədəmi, bağırsaqmı, ödmü, mədəaltı vəzmi, hansısa bu orqanların funksiyasında müəyyən pozuntular əmələ gəlmiş ki, insan köpdən əziyyət çəkir. Diqqət edir, əgər məsələn, xəstə müraciət edərkən köp probleminə şikayət edirsə, mən diqqət edirəm, bu köp mədə nahiyəsindədir, yaxud bağırsaq nahiyəsindədir. Əgər mədə nahiyəsindədirsə, deməli, mədədə həzm prosesi normal getmir. Burada mədə turşuluğu normal deyildi, burada mədə şirəsi normal deyildi. Çünki həzmin müəyyən bir hissəsi mədədə gedir. Və xəstə deyir ki, yemək yeyəndən sonra uzun müddət mədə hissəsi çox köpmüş, şişmiş vəziyyətdə olur və mədənin gec boşalmasından şikayət edən insanlar var. Deyir ki, yediyim yemək elə bir 3-4 saat, 5 saat mədəmdə qalır. Yəni, o mədədə həzmin prosesi gec gedir. Ona görə də bu şeyə xüsusilə diqqət etmək lazımdır. Həzm prosesinin mədədə pozulması ən çox qastritlərdə ola bilir. Mədə turşuluğunun yəni müxtəlif formada dəyişməsi ilə bağlı gedən qastritlər var ki, turşuluğun azalması, turşuluğun çoxalması, normal turşuluğuna gedən mədədə olan erosiyalarla bağlı, mədədə xüsusi bakteriyanın olmasına bağlı, mədədə polip
probleminin olması ilə bağlı, xoraların olması ilə bağlı proseslər müşahidə oluna bilir. Və bu proseslərə diqqət etməli, həkim diqqətli olmalıdır, xəstə xüsusilə özü diqqətli olmalıdır. Və yaxud bir şeyi çox yaxşı vurguladınız ki, əgər mədədə problem varsa, məsələn, xəstə mədəsində köp hiss edir, gedir öz başına, yəni aptekdə soruşur, köp dərmanı var, yəni bu köp dərmanı mədə üçündürmü, bağırsaq üçündürmü, onu yəni, aptek işçisi bilmir. Yəni o farmasevti ancaq köpə qarşı dərman istəyirsə, götür hər hansı bir dərmanı verir və onu uzun müddət qəbul edir və bu köp prosesinin problemini müvəqqəti ya aradan qaldıra bilir, ya heç aradan qaldıra bilməyə bilməyə o problemin arxasında çox ciddi problemlər gizlənmiş olurlar. Ona görə diqqətli olmaq lazımdır. Əgər mədənizə köp, yaxud bağırsaqlarınıza köp hiss edirsinizsə, çünki bu sizin gələcəkdə başqa orqanlarınıza da fəsad törədir. Məsələn, köp varsa köp hökmən diafragma deyilən xüsusi bir pərdə şəkildə bir sistem var ki, bu sistem bizim döş boşluğu orqanlarımızla qarın boşluğu orqanlarımız bir-birindən ayrı. Köp olduqca o diafragmasının künbəzi çox yuxarı qalxır və bu ağciyərləri basır, ürəyi basır və ürək və ağciyərlər tərəfindən ciddi fəsadlar törədə bilir. Məsələn, xəstə deyir ki, yemək yeyəndən sonra özümü çox pis edirəm. Ürəyim sıxılır, ürək döyüntülərim artır, özümü halsız, yorğun hiss edirəm. Deməli, bu köp problemi ürəyə basır, ürəyi qaldırır və ürəyin fəaliyyətini müəyyən dərəcədə pozur. Yaxud xəstələrin bəziləri deyirlər ki, məsələn, yemək yeyirəm, yeməkdən sonra mən özümü çox pis edirəm, özümdə təngənəfəsi hissi yaranır. Məsələn, yemək yeyir, 2-3 addım yol getmək istəyir, deyir ki, çox yoruldum, təngənəfəs oldum. Yəni, bu da ağciyərləri, o diafragma künbəzi bastığına görə ağciyərlərin funksiyasına müəyyən pozuntular əmələ gətirir ki, bu da xəstədə təngənəfəsliyin yaranmasına gətirib çıxarır. Yəni, belə şeylərə xüsusi diqqət eləmək lazımdır. Məsələn, köp ən çox mədədə yaranır, mədədə qastrit problemi ilə bağlı. Qastritlər çox insanların demək olar ki 80-90%-nə qastrit problemi var hal-hazırda. Ancaq çox təəssüflər olsun ki, qastritə biraz qulaq ardına verirlər. Yəni, qastriti ilə bir mədədə xəstəlik kimi hiss eləmirlər. Yəni, hamada olacaq bir xəstəlik. Ola biləcək bir xəstəlikdir. Yəni, bunu əhəmiyyət vermirlər. Mədəmdə qastrit var, elə bir heç nə yoxdur. Ancaq diqqət eləmək lazımdır ki, mədədə yaranan hər hansı bir gələcəkdəki ciddi fəsad xəstəlikləri, mədə xorasınımı, mədə xərçənginimi və yaxud digər patoloji fəsad qastritlərin yaranmasının əsasında birinci faktor kimi elə qastrit özü durur ki, bu qastrit problemi varsa, deməli, bu gələcəkdə mədə yarası, mədə xorası, mədədə eroziyalar, digər fəsadları törədə bilir. Və bu qastritlər özləri də bir neçə formada olurlar. Məsələn, ola bilir ki, xəstənin mədəsində bakteriya var, xüsusi helikobakteriya, bayaqdan vurguladı. Məsələn, helikobakteriyanın təsirindən yaranan bakterial qastritlər var. Bir var ki, məsələn, ödün mədəyə, bağırsaqdan geri qayıtması nəticəsində. Mən bir şeydə vurğulayım ki, və yaxud biz bir söhbət elədik ki, mədə və yemək borusu arasında xüsusi bir əzələvi qapaq var. Eləcə də mədə qutarır, mədənin çıxacağının 12 barmaq barsağa keçən yerində əgər hər hansı bir nətaras bir vəziyyət yaranarsa, bu zaman bağırsaqdan ödün mədəyə geri qayıtması nəticəsində refluks qastritlər deyilir. Belə xəstələr daimi mədəsində, belə xəstələr daimi ağzında acılıq hissindən şikayət edir. Bir deyir, daimi ağzıma acı su gəlir, ağzım səhər-səhər çox acı olur, zəhər kimi olur, həzm prosesi pozulur, ürək bulanmalar olur. Deyirsiniz, belə xəstələrdə yəni ödün geri qayıtması problemidir. Mən bu yaxınlarda bir cavan yaşlı oğlan bizə endoskopik müayinə eləsəm, həqiqətən gözümlə gördüm ki, onun mədəsində bəlkə bir yarım litrə qədər öd aparat soğurdu, çıxardı. Yam-yaşıl ödün mədəyə geri qayıtması problemi vardı. Bir də var digər xəstəliklərin fonunda mədənin sinfi qışasının yaranma, zədələnməsi nəticəsində yaranan qastritlər. Məsələn, autoimmun sistem xəstəlikləri deyirlər. Reumatizmi, sklerodermiya, Hashimoto, bir çox qrup xəstəliklər var. Bunlara deyir autoimmun sistem xəstəlikləri ki, onların orqanizmə göstərdiyi, yəni mədəyə göstərdiyi təsir nəticəsində mədədə yaranan autoimmun deməli qastritləri göstərə bilər. Çox gözəl, sağ olun ki, həkim sualımızı belə cavablandırırız, amma ara sıra deyirəm bir Aydan xanımla da gözəl bir musiqi eşidək, sonra söhbətimizi davam edəcəyik.
gözəl ifa. Sərsər zövq aldım. Dedim vəfa doktor, ara bir musiqilərə də yer verək. Özünüzdə zövq alın. Biz də, biz izləyin, izləyəcəyimiz də. Çünki bugün elə bir mövzu ətrafında söhbət edirik ki, yəni həzm sistemi orqanlarında baş verən xəstəliklər və o həmin o xəstəliklər zamanı nə edək ki, o xəstəliklərə qalib gələk. Çox sağ olun ki, doktor, bax, bugünkü gündə bizimləsiniz. Sizin nə qədər xəstələriniz var və onu günün ikinci saatini ayırmışsınız ki, burada məsləhətlər verəsiniz ki, hansı ki biz vaxtında həkimlərimizə gedək ki, tez bir zamanda bu xəstəliyə də qalib gələk. Çünki mən özüm də statistikadan dünən özüm araşdırma aparmışam, baxmışam ki, mədə və 12 barmaq bağırsaq xərçənglərindən, xərçəngi xəstəliyindən əziyyət çəkən insanların sayı hesabı yoxdur. Amma biz nə etməliyik? Məqsədimiz odur ki, bax, bizim verilişimizə ayrılan bu 2 saat ərzində həkimin məsləhətlərini eşidək, vaxtında həkimə gedək. Görürsünüz, bayaqlar çox gözəl bir söz söylədi. Gastrit adi baxdığımız bir xəstəlikdir. Hamıda olar. Yəni, indi artıq əvvəllər mənim yadımdadır ki, qastrit, məsəl üçün, orta yaş, yaşlı insanlar da olardı. Amma indi az yaşlı uşaqlara aparırsan həkimi diagnoz qastrit quru yeməkdən. Yəni, quru yeməkdən, ancaq bu uşaqlar quru yeməkdən. Quru yeməkdən və küçə yeməkləri. Və küçədə o pişən yeməklərdən və o da gətirib çıxardır axırda xəstəliklər. Və bir şey də deyim ki, qastrit, həkimimiz çox gözəl söylədi ki, bir çox xəstəliklərin yaranmasına gətirib çıxardan ən ağır başlanğıc xəstəlikdir ki, hansı ki biz bunu vaxtında bilməliyik. Vaxtında həkimə gedib, yəni aşkar edib bu xəstəliyi müalicə etməliyik. Və bəzən də olur ki, həkim, biz gedirik həkimə, deyirik ki, mənim mədəm ağrı. Həkim məsləhət gördü ki, mütləq endoskopik müalicə lazımdır ki, biz ona dəqiq diaqnoz qoyaq. Mən neynirəm, özü bizdə var axı. İndi mən endoskopik deyəndə bəzi insanlarımız o tibbi termini başa düşməsə də, indi rayon yerlərdə elə insanlar var ki, bilmirlər. Mən çox istərdim ki, yəni məlumat üçün deyim ki, yəni zond, ona bir zond udma. Zond udma çox insana ağır gəlir. Yox, mən onu uda bilmərəm. Amma dəqiq diaqnoz üçün bizə o lazımdır, elə deyilmi? Yəni, endoskopik müalicə lazımdır ki, həkimlərimiz rahatlıqla görsünlər ki, orada hansı xəstəliklər başlanğıcıdır ki, biz onu vaxtında müalicə edək. Bir təkdə sözləm, Proman xanım. Əgər, məsələn, xəstə mədəsində ağrı yoxdur, təkcə köpmədən əziyyət çəkirsə, arada ürək bulanmalar olsa, iştah pozğunluğu varsa, belə xəstələri biz robot test aparatı ilə mədəni yoxlaya bilirik. Yəni, endoskopik müayinə o vaxt bizə lazım olmur. Ancaq xəstə əgər ağrı şikayətindən, daimi qusma şikayətindən, çəki itirmə şikayətindən belə şikayətləri çoxdursa, yəni burada mütləq fikirləşmək lazım ki, ciddi bir problem var. Yəni o problemi gözlə görmək lazımdır ki, bu zaman zondun udulması daha vacibdir. Əlbəttə ki, onun üçün bəli, zond udmaq və o zond udandan sonra da müəyyən müalicələr lazımdır ki, həkimlərin məsləhəti. Bəzi yerlərdə çox təəssüflər olsun ki, o zondu, yəni xəstəni yatırtmadan udururlar. Bu da xəstədə çox qorxu, fobiyanın yaranmasına səbəb olur. Özünü təsəvvürünüzə gətirin ki, yəni göz görə-görə onu udmaq, onu düz deyirsiniz. Yemək borusuna hər hansı bir nazik də olsa, zondun salınması xəstədə ürək bulanma olur, qorxu keçirir xəstədə. Yəni biz heç vaxt, yəni Milano Hospitalda bu üsulla aparmalı xüsusi deməli iğnələr var ki, onlar vurulur, xəstə bir 5-10 dəqiqə müddətində yatır və biz müayinəmizi rahat sürətdə aparırıq. Sonra xəstə ayılır, yəni həmənki adam olur. Yəni heç bir şey eləmir. Yəni görmür. Yəni bəzən xəstələrdə belə olur, ayıldıqdan sonra bilmirlər ki, o müayinə aparır, deyir, ay doktor qurban olum, hava aparılacaq. Bizə deyir ki, müayinəmizi artıq biz qurtarmışıq. Biz işimizi gördük. Əsas qaldı nəticə etibarilə siz bizim sözümüzə baxmaq. Nəticənin müalicəsi, bir də müalicə düzgün aparılmalıdır. Yəni orada əgər helikobakteri varsa, müalicə sistemi başqa cür aparır. Helikobakterisiz bir problem varsa, o müalicə sistemi başqa cür aparır. Yəni burada dərmanları düzgün seçmək, xüsusi bizə təbii müalicələr var. Yəni o müalicələrə biz xüsusi aparatların köməyini aparılan müalicələrimiz var ki, bu, yəni baxmayaraq ki, fizioterapevtik müalicə deyirlər onlar. Müalicə aparatlarıdır ki, refleksda, diafragma yırtığı zamanı, mədədə hər hansı bir proses olduqda, öddə qatlaşma olduqda, öddə diskinezi olduqda, mədəaltı vəzin pankreatit tipli xəstəlikləri olduqda, yəni biz bu aparatların müalicəsini istifadə edirik. Yəni bu aparatların müalicəsi elə bir müalicə metodikasıdır ki, burada yəni çox dərmanlardan istifadə etmirik. Xüsusi müalicə metodikalardır ki, yerli olaraq mədəaltı vəz, öd, mədə, yaxud hansı ki, bu hissədə o qapaq çatmamazlığı o hissəyə qoyulur. Çünki bir də refleks problemində, yəni o problem yarandıqdan sonra artıq burada sinir sisteminin roluna da xüsusi diqqət edilməlidir. Çox əsəbi, stresli, sinir sistemi normal olmayan insanlarda o qapaq problemindən onlar daha çox ciddi əziyyət çəkdirlər. Ona görə biz bu müalicələr kompleks sürətdə xüsusi aparatların köməyi ilə aparılıq ki, bu xəstə yəni
yüksək effekt kalmış olsun. Çünki indi insanlar həqiqətən çox dava dərman içmək istəmirlər. Çünki birinci diqqət edin, mədə xəstəliyi olan insan əgər çoxlu dərman maddəsi qəbul edirsə, bu mədəyə ciddi zərbə deməkdir. Üstəlik, qaraciyərin toksik zədələnməsi olur. Yəni, biz robot testin xəstələri keçirdəndə, yəni bu xəstələrin həqiqətən, məsələn, bir xəstədən ilk robot testindən gələn xəstədən heç bir anamnez toplamırıq. Robot testin verdiyi cavabı izah edirik. Mən orada xəstəyə deyirəm bəzən, sizdə göstərir medikamentoz intoksikasiya, o aparat bilirsiniz, Rusun. Yəni, dərman zəhərlənmələri var, toksik təsirləri var dərmanın qaraciyərə, mədaltı və səhə, böyrəyə. Yəni, onu aparat hökmən orada çıxarmış olur. Yəni, biz xəstələri məlumatlandırırıq ki, siz yəni, çox dərmanlar qəbul etməsiniz, bu problemlər var. Yəni, dərman qəbul edərkən də həkim hansı təyinatı vermişdirsə, o üzrə getmək lazımdır. Yəni, öz başına, köp üçün, qəbirsliyi üçün, mədə turşurğunu nitrallaşdırmaq üçün çox əziz dərmanlar var insanların. O dərmanların adınız demək istəmirəm. Yəni, o dərmanlardan çox istifadə edir. Həmişə başa salaram. O dərmanlar müvəqqəti olaraq siz turşunu aşağı sala bilirsiniz. Amma bu turşu tam aradan qaldıra bilmirsiniz, normal səviyyə gətirə bilmirsiniz və bu prosesin altında hansı fəsadlar gizlənir, onu artıq şey həkim bilir, yəni siz bilmirsiniz. Bəli, doktor, çox gözəl söylədiniz. Mən nə demək istərdim? Bəzən o ki, yəni, biopsiya zamanı atipik hüceyrələr görülür. Bəli. Yəni, cavabda. Atipik hüceyrə deyəndə də bəzən yəni, insanlarımız... Şiş hüceyrələr. Ha, şiş hüceyrələr. Bax, bu haqda biraz məlumat verir. Şiş hüceyrələr, əgər yəni, görülürsə... Yəni, gələcəkdə xərçəngə çevirmə riski var mı? Bəli, o xərçəngə çevirmə artıq orada şiş hüceyrələri varsa, deməli, xərçəngi addımlığında bəli, addımlığı var, o problemlər var. Biz belə xəstələri onkologiya göndəririk. Orada onlar xüsusi kimyəvi terapiyalar, şua terapiyalar. Çünki xəstədə belə bir fikir yaranır. Məsələn, əgər yemək borusunda yaxud mədədə hər hansı bir şiş problemi artıq əmələ gəlibsə, xəstə o dəqiqə ölüm prosesini gözünün qabağına gətirir. Düzdür, burada ölümdən söhbət getmir. Əgər o proses digər orqanlara yayılmayıbsə, orada kimyoterapiya yaparlar, yəni kimyəvi terapiya, o şişi qurudurlar, sonra həmin hissəni əməliyyat edib, aradan qaldırırlar. Yəni, mümkündür. Mümkün olur, bəzis. Amma biz o gətirib ora çıxartmayaq. Yəni, endoskopik zamanı bəzən də olur ki, yenə də söylərəm ki, biopsiya zamanı çox insanlarımız qorxurlar, amma atipik hüceyrə artıq hiss edilirsə, varsa, indi həkimlərimiz... Amma bir şey deyim, doktor, mənlə maraqlandır. Bax, biz bir insan var ki, tanıdım ki, bir biopsiya nəticəsində atipik hüceyrə çıxdı. İkinci və üçüncü biopsiyadan sonra həmin o atipik hüceyrə çıxmadı. Bəs bu nədən irəl gəlir? Yəni, əgər bir dəfə çıxırsa, ikinci, üçüncü dəfə çıxmamağı, yəni o ehtimalı bilmirəm. Yəni, onu artıq onu müayinə edən həkimlər o hissəni daha yaxşı müəyyənləşirlər. Atipik hüceyrə əgər çıxıbsa, sonra çıxmamağa biraz mümkün deyil. Şübhə doğru, hə? Şübhə altında qalır. Bir şey deyim, əgər xəstələrdən daim udma çətinliyi varsa, xəstə çəkini itirirsə, ürək bulanması varsa, qusma əlamətləri varsa, yeməyə qarşı ikrah hissi yaranırsa, bu xəstələrdə artıq onkoloji problemini mütləq fikirləşmək lazımdır. Belə bir problemlər var. Yəni, araşdırmaq lazımdır. Yəni, əlamətləri budur ki, xərçəng xəstəliyi yarana bilər. Yaxud yaranmışdır. Xəstə ürək bulanır, daim yediyini qaytarır, çəkisini itirir, iştah pozğunluğu var. Məsələn, hər hansı bir yemək olur olsun, o yeməyə görəndə, yəni həvəsdən yemək istəmir, o yeməyə qarşı ikrah hissi olur. Belə xəstələrdə əhval ruhiyyə düşkünlüyü yaranır, depresiyon vəziyyət yaranır və bu zaman həmin problemlər əgər müşahidə olunursa, mütləq həkimə müraciət etmək lazımdır ki, həkim o problemi aradan qaldırsın, baxsın hansı problemdir və onu araşdırsın. Bax, doktor, siz söylediniz ki, artıq ürək bulanma və yaxud da ki, digər əlamətlər varsa, artıq biz bilməliyik ki, xərçəng xəstəliyinin adımındayıq. Bəzən belə bir şey olur ki, yəni bu, məsələn, ürək bulanma, qusma olur, çəki itkisi olur, bəzən bu qurt invaziyalarında törətdiyi fəsadlar nəticəsində yarana bilir. Məsələn, lənbiyə qurtları, asqaret qurtları olur, məsələn, lənbiyə qurtları öd yollarına gelir, ödün axmasını çətinləşdirir, həzm prosesini bozur, bəzən qurtlar mədəyə daxil olurlar qan axını vasitəsilə. Orada xəstələr daim ürək bulanmaları müşahidə olunur, daim yedikdən sonra qusmaları müşahidə olunur. Mədənin müayinəsi zamanı heç bir ciddi fəsad orada görünmür. Ancaq sonra araşdırırıq ki, bunda qurt problemi var və qurt probleminə bağlı bu fəsad yaranır. Yəni, ola bilər. Onda bəs, əgər biz qaraciyərdən danışırıqsa, yəni qaraciyərdə, əgər biz qurtlardan danışırıqsa, onda exnokok qaraciyərdə varsa, ola bilərmi ki, exnokokun nəticəsi? Exnokok qurdu
Aha. Fəsad törədən bir qurtdur. Bu yaxınaqqoq qurtdur. Təkcə qaraciyərdə deyil, böyrəkdə də ola bilər, ürəkdə də ola bilər, beyində də ola bilər. Yəni çox geniş yayılmış qurtdur. Yəni çox xəstələr var ki, yaxınaqqoq qurdundan hardasa 5-6-7 dəfə əməliyyata düşüblər. Yəni ayrı-ayrı orqanlardan. Belə gəlib çıxdı. Qurtdu, yəni onu vaxtında aşkara çıxardıb müəyyənləşdirilir. Əlbəttə düz orqanların funksiyasını şiddi pozan bir qurtdu. Ancaq indi yaxınaqqoq qurtuna çox az rast gəlinir. Ən çox rast gəlinir askaritdir, lyambiyadır, enterobiozdur və digər qurtlar var ki, onlar insan orqanizminə fəsadlar törədirlər. Ürək bulanma, iştah pozğunluğu, çəki itkiliyi, itkisi xəstələrdə ağızdan pis qoxu gəlmə problemi müşahidə olunur ki, xəstələr uzun müddət bundan əziyyət çəkdirlər, çəkilərini itirirlər. Çəki itirmə, məsələn, həmişə xəstəyə başa salım. Sən çəkini nəyə görə itirsən? Xəstə deyir ki, mən çox yeyirəm, ancaq tez-tez acıram. Çox yeyirəm, ancaq çəki ala bilmirəm. Çünki çox yeyir və o qida bağırsağa yaxud mədəyə düşdükdən sonra qurtlar onun ən yaxşı hissəsini götürürlər və orada xəstədə öz orqanizmini qurmaq üçün demək olar ki, qida qalmır. Yəni zülal, karbohidrat, yağ, yəni, nəsə lazım olan bütün vitaminlər qurtlar üzərində götürür və qurt ona görə xəstələrdə tez-tez acma olur, mədədə sivrinti yaranır. Belə xəstələrdə əsəbilik, nevroloji problemlər yaranır. Bu qurtla bağlı. Bəzi xəstələrdə ağız suyunun artması, keçi ağzının su artma, tez-tez mədə və bağırsaq nahiyəsində tutma şəkli, sancı və ağrılar müşahidə olunur xəstələrdə. Əsasən, çox insanlarda, xüsusilə cavan yaşında insanlar deyirlər ki, mənim üzümdə çox ciddi estetik yəni problemi pozan çivzələr əmələ gəlir ki, bunlar da yəni qurtla bağlı ola bilir. Çox gözəl. İndi qurtla bağlı biraz da məlumat verəcək. Bir tamaşaçımız yazıb ki, mənim oğlumun 12 yaşı var. Yaxınaqqoq qurdu, yəni orqanizmdə tapılıbdı. Mən bir şey deyim ki, valideynlərimizə demək istərdim ki, indi həkim də birazdan söhbət edərik o haqda ki, uşaqlarımızı heyvanlarla yəni oynamaq icazə verməyə, çünki çox təməsli olmaz. Çünki onların tüklərinin üzərində elə bir qurtlar var ki, o da gələcəkdə yaxınaqqoq qurtlarının yaranmasına gətirib çıxarır. Bu haqda həkimimiz geniş məlumat verəcək. Amma istədim ki, biz Milan Hospitalın sponsorluğuna danışırıq, verilişimizin sponsorudur. Ona görə təşəkkürümü bildirim və bugün biz mədə xorasında olan problemlərimizdən danışırıq. Mədədə yaranan xəstəliklərin aradan qaldırmaq üçün nələri bilməliyik ki, hal-hazırda studiyamıza dəvət etdiyimiz həkimimizə həm söhbət olaraq müəyyən tibbi suallarımızı cavablandırır. Və sizin də mədənizdə ağrı varsa, qastrit varsa, refluks xəstəliyinə əziyyət çəkirsinizsə, mütləq şəkildə verilişimizə suallarınızı yazın, birazdan hamısını səsləndirəcəm. Təşəkkür edirəm Milan ailəsinə, var olun, daim bizimlə olun. Və digər təşəkkürüm isə jalüz və pərdələr üzrə mütəxəssis Ramin bəyədir ki, hansı ki çox keyfiyyətli jalüzlər hazırlayırlar, gətirib bir gün ərzində quraşdırırlar. Minnətdaram, çox sağ olun. Digər təşəkkürüm isə LED güzgülərdə usta Murad və Səfa bəyədir ki, hansı ki sabah-sabah hər birimiz istəyirik ki, gözəl güzgülərə baxaq və bunun üçün də sifariş edə bilərsiniz. 20% endirimlə, yəni bu sabah proqramının adına müraciət etsəniz, 20% endirimlə istədiyiniz güzgüləri əldə edə bilərsiniz. Təşəkkür edirəm. İndi isə keçək reklamlara. Daha sonra studiyadayıq. Diqqətiniz bizdə olsun. Bəli, bəli. Əzizlərimiz proqramımız davam edir və çox sayılı SMS-lərimiz var ki, doktor, bax, tamaşaçımız yazıb ki, sağ olsun. Mən elə reklam arası həmin SMS-i də oxudum. Yazıb ki, sağ olsun. Onun qadasını alım. Deyir ki, mənim mədədə olan problemi müalicə elətdi. Mən də sevə-sevə dinləyirəm. Çox sağ olsunlar. Və həqiqətən də bugün biz mədədə olan problemlə danışdıq. Bayaqları çox gözəl bir fikir söylədiniz. O fikrimizi söyləməmişdən öncə Aydan xanımı istədim ki, bir sual verim. Aydan xanım, siz də sənətdə olan adamsınız. Yəni, vaxtınız olmur bəzən də yemək, vaxtında yemək. İstədim, bax, bu haqda danışaq. Sizdə belə bir problem olmuyor vəbşə, ümumiyyətlə? Sonra bu dövrdə mən düşdüm rejimə, yemək rejiminə. Bir səhər yeyirəm, bir gün orta. Ona görə hələ ki problemim yoxdur. Maşallah. Şükür olasın. Allah nə gözəl. Təki olmasın. Rejimdə olduğum üçün rahatdır mənəm. Aha. Aydan xan, bayaqdan sizə təşəkkürlər də yazdılar, xoş sözlər yazdılar. İndi biz xəstəliklə bağlı danışırıq deyə daha çox istəyirəm ki, həkimlər elə burada olmuşkən, o deyə fürsətdən istifadə edək ki, bir-iki suallarımızı cavablandırmaq üçün. Və sizin də salamınız varsa, bir xoş sözlər deyən insanlara təşəkkür edirəm. Bəli, zəhmət olsun, mən bir dəqiqə vaxtınızı alım sizin. Xoşdur. Mənim əzizim, canım, Aysel xanım Əlizadənin bugün ad günüdür. Ay, nə gözəl. Bizim günəş qan mamasıdır. Aysel xanım, sizi ürəkdən təbrik edirəm, sizə can sağlığı.
aile xoşbəxtliyi arz edirəm. Aysel xanımın yoldaşı da bizim qazilərimizdəndir, fəxrilərimizdəndir. Salamlayıram, süpürəm. Çok güzel. Biz de selamlayırım, təbrik edirik. Allah saxlasın. Her zaman mən xanımları yalnız ve yalnız onu derim ki, xanım xoşbəxtliyi, qadın xoşbəxtliyi arzu edirəm. Çünkü kadınlar xoşbəxt olduqca daha da gözəlləşirlər. Bunu 100% əmin ola bilərsiniz. Doktor, biz bayaqları söylədik ki, yəni o Exnako qurtlarından yəni tamaşaçımız yazdı. Qoy onun sualını cavablandıraq, intizarda qalmasın ki, hal-hazırda dedi ki, mənim 12 yaşında oğlumda Exnako diaqnozu qoyulubdur ve bilmirəm nə edim, necə edim. Yəni əgər bundan xüsusi infeksionistlər məşğul olurlar. Yəni onun əməliyyat olunmalıdır. Artıq başqa əməliyyat olunmalıdır. Yəni baxırlar. O yəni o qurdun, yəni Exnakok qurdunun müalicəsi yoxdur. Ancaq cərrahi müdaxilələr o qurd hansı orqanda yerləşirsə onu götürürlər. Qaraciyərinə yerləşir. Bəli, hə. Yəni 12 yaşında uşaqda götürülməsi vacibdir. Yəni infeksionistlərlə məsləhətləşirlər. Yəni bu problemi aradan qaldırırlar. Amma diqqətli olmalıdır. Diqqətli olmalıdır. Əgər bir orqanda varsa onu digər orqanlara yayılma Bəli. Ona görə də əməliyyat zamanında, yəni yəqin ki bizim peşəkar həkimlərimiz, yəni bu sahədə mütəxəssis olan həkimlərimiz yəni, var ki, yəni bir Exnakok qurdu biraz digər qurdlardan fərqlənir. Yəni onlar torbalarda olur, eləmi doktor? Bəli. Xüsusi inkis içərisində yerləşir, qovuqlar içərisində. Yəni başqa qurdlar belədir ki, onları dərman müalicəsindən, terapevtik müalicələrindən aradan qaldırmaq mümkündür, ancaq Exnakok qurdunu terapevtik müalicədən aradan qaldıra bilmirik. Bəli, ona görə də yalnız yəni cərrahi müdaxilə lazımdır və cərrahiyə zamanı da mütləq həkimlərimiz də bu sahədə peşəkar həkimlərimiz var ki, hansı ki onu görə əməliyyat vaxtı elə eləyəsən ki, o torbanın biri dağılmasın ki, digər orqanda həmin o qurdların yayılmasına gətirib çıxara bilər. Allah qorusun deyirəm. Çünki mən bir daha söyləyirəm ki, uşaqlarımızı gərək heyvanlarla, düzdür, heyvanlarla hər birimiz sevirik, amma ki onlarla balaca uşaqlarımız uşaqlıqda yəni təmasda olanda qurd probleminin yayılmaması üçün yəni bir ciddi problemlər var ki, ona riayət etmək lazımdır. Yəni bəzi insanlar evdə heyvan saxlayırlar, pişik, it. Yəni bunu da mən düzgün qiymətləndirmirəm. Yəni onu baş düz saxlamaq olar. Uşaq yəni onların heç olmasa yatma yeri, gəzmə yeri biraz insanların yaşayış şəraitindən kənarda olmalıdır. Çünki istərsəniz bu heyvanı küçəyə çıxardılar gəzdirməyə, düzdür? O qurd yumurtaları hər yerdə çoxdur. Onların tüklərinə, ayaqlarına yapışır, onunla bərabər gəlir evə və bu uşaq da evdə oynayır. O itlər var ki, pişiklər var ki, onlar insanlar otduqları divanda, nə bilim yataq yerində bu it pişik uzandırırlar. Yəni bu heç də düzgün fikir deyil, çünki o yumurtalar o itlərin gətirdiyi və digər infeksiyalarda bu heyvanların gətirdiyi deməli tüklərində, ayaqlarında gətirdiyi bakteriyalar, mikroblar vasitəsilə insanlar müxtəlif xəstəliklərə yoluxa bilirlər. Düzdür, heyvanlara baxmaq lazımdır, sevmək, sevgimiz olmalıdır, ancaq onların yaşayış yeri ayrı olsa daha əhəmiyyətlidir. Çünki rayon yerlərində onların yaşayış yerləri ayrı olur. Ancaq ev şəraitində baxıram ki, məsələn, bir şeyinə də daha çox rastlaşıram. Mən məsələn, axşamlar parka gəzməyə gedirəm evin yanında. Baxıram, orada çoxlu itlər gətirirlər, gəzdirirlər. Və bu itləri qucaqlarına alırlar, o iti o qədər bağrılarına basıb öpürlər. Yəni, istər-istəməz heyvandır. Toxumalar da o qədər öpürlər, hə? Həqiqətən, çox təəccüblənirəm, çünki istər-istəməz heyvandır. Onda hər hansız bir bakteriyama, mikrob, qurd yumurtası mı var. Yəni, bu da insan o yoluna yoruxur, bu bir. İkinci, məsələn, küçədə gəzilən ayaqqaplarla evdə gəlib gəzmək, onlar da çox təhlükəlidir, çünki mikrobları küçədən gətirirlər. Buna diqqət eləməli. Küçədən gəldisə əllər mütləq yuyulmalıdır. Uşaqlarda təmizliyə diqqət edilməlidir. Məsələn, bəzi insanlar var ki, məsələn, gedir bazara, mağazinə, hər hansı nəsə bir meyvə almaq istəyir. Yəni yuyulmamış halda onu oradan götürüb mütləq dadına baxır, sonra alır. Yəni bu da düzgün bu fikirdə düzgün deyildir. Bu da hər hansı bir mikrobun, bakteriyanın orqanizmə yayılmasına gətirib çıxaran ciddi fəsadlar törədir. Ona görə də nə etmək lazımdır? Mütləq bu gigiyenik qaydalara hər birimiz, uşaqlarımız da, böyüklərimiz də əməl edək ki, bu viruslara yoluxmayaq. Və nə demək istərdim həkim? Bayaqlar bizim mədədə olan xəstəliklərdən danışdı ki, hansı ki gələcəkdə atipik hüceyrədir, biopsiya zamanı ki, biz artıq bilirik ki, bu hüceyrələr var və xəçin xəstəliyinə gətirib çıxara bilər. Mən nə demək istərdim? Bax, bugün çox insanlarımız var ki, mədə xəstəliyindən əziyyət çəkirlər və ağrı kəsicilərlə bir müddət ağrılarımız dayanır. Amma bir şey bilmək
istedim. Baxın, xərçəng xəstəliyi, mədədə olan xərçəng xəstəliyi hansı əlamətlərlə bildirə bilər? İndi o ürək bulanmanı söylədiniz ki, artıq ürək bulanma ola bilər, çəkin azalması. Məsəl üçün, çox vaxtı deyir ki, iştahım küsübdür, çəkim azalıb. Belə bir şeylərə deyirlər. Belə xəstələrdə rəngin avazlaması, bax, elə bilsən ki, o üzə baxdıqda dəri saralmış bir formada olur. Belə xəstələrin üzündə yazıq bir ifadə yaranır, depresyon vəziyyət yaranır. Xəstələr çəkilərini çox etdirirlər. Yəni, belə xəstələrə baxdıqda dəraltı pi təbəqəsi. Yəni, bugün tibb elminin aciz qaldığı bir məsələ ondan ibarətdir ki, bu xərçəng problemi hansı bir orqanda olursa olsun, onu yəni vaxtında aşkara çıxarmaq mümkün olmur. İç devirlərində onu aşkara çıxarmaq olmur. Yəni, çünki ilk devirlərdə hansı orqanda olursa olsun, heç bir ağrı reaksiyası törətmədiyinə görə biz elə bir millətik ki, biz öz başımıza gedib yoxlanmırıq. Yəni, heç yerim ağrımırsa, mən həkimə niyə getməliyim? Amma hər bir insanın heç olmasa ildə bir dəfə mədə bağırsaq sistemindən söhbət gedir, yəni digər orqanlarında özünün müayinə metodları var. Hər bir insan ildə bir dəfə qastroskopiya, kolonoskopiya deyilən metoddan keçməli. Məsələn, mədəsində, yemək borusunda, 12 barmaq varsa, hangi gələcəyində nə varsa, kolonoskopiya vasitəsilə bağırsaqlarda hansı bir problem varsa, onu vaxtında aşkarlamaq lazımdır. Əgər o bağırsaqlarda nəzər, məsələn, bəzi insanlar var, bağırsaqda xoralı kolitdən əziyyət çəkirlər. Məsələn, 5-6 ay, 7 ay, 8 ay, 1 il insan gedir, qanlı ishal olur xəstədə. Xəstə adilə belə qarın ağır dərmanı öz başına götürüb atır. Yəni, bu xəstələri biz müayinədən keçərkən artıq baxırıq ki, bağırsağın böyük bir hissəsinin damar şəkli tamamilə silinmişdir. Bağırsaqda xoralı kolit var. Yəni, bu problemləri vaxtına aşkara çıxarmaq lazımdır ki, vaxtında da bu problem kiçik bir sahəni əhatə edəndə onu cərrahi müdaxilə ilə götürürlər. Yəni, bağırsağın başqa hissələrin zədələnməsi olmur. Xəstə ancaq o vaxt həkimə müraciət edir ki, bağırsağın çox böyük bir hissəsi sıradan çıxır. İkinci qəbizlikdən əziyyət çəkən insanlar var ki, uzun müddət bu problemlə yaşayırlar. Diqqət etmək lazımdır. Əgər insan uzun müddət qəbizlikdən əziyyət çəkdirsə, burada ciddi fəsadlar əmələ gəlir. Bağırsağın zədələnməsi müşahidə olunur. Bağırsağın uzanması müşahidə olunur. Bağırsaqda divertikullar əmələ gəlir. Xəstə gəlir, deyir ki, doktor, məndə bağırsağımda deyirlər sallanma var, uzanma var. Yəni, bunları, əlbəttə ki, bunlar öz başına yaranmayıb. Həmin o qəbizliyin fəsadı olaraq yaranıbdır. Ona görə qəbizlikdən əziyyət çəkirsə, bu qəbizliyin birinci səbəbini biz araşdırmalıyıq. Bunu öd yaradıbdır, mədəaltı vəzi yaradıbdır, yaxud bağırsağın özünün mikroflorası pozulubmu, bağırsağın özünün hərəki funksiyası pozulubmu, bunu araşdırmalı. Bəzi insanlar və mədə bağırsaq sistemindən, yəni sinir sistemindən bağlı əziyyət çəkdilər. Məsələn, qıcıqlanmış bağırsaq sindromu nevrozlarda daha çox müşahidə olunur. Bəli, mədədə olan problemlər var. Məsələn, depresyon keçirən xəstələr uzun müddət yeməyə qarşı ikrah hissi yaranır, düzgün qidalanmırlar və bu da mədə xəstəliklərinin yaranmasına gətirib çıxarır. Yəni, bizə yəni, başqa həkimləri deyə bilmərəm. Ümumiyyətlə, həkimlərimiz sağ olsunlar, xəstədən düzgün anamnez toplayırlar. Düzgün anamnez toplamaq xəstənin bir neçə illər əvvəl keçirdiyi hər hansı bir xəstəliklə nəzərə almaq lazımdır ki, əlaqələndirmək lazımdır. Xəstənin mədəsində mi, bağırsağında mı, bir, yaxud ödündə mi, mədəaltı vəzində ki, bu xəstəlik nədən yaranır? Məsələn, bir də buradan demək istəyirəm, Kuraman xanım, xüsusilə öd daşından və bir də öddə poliplərdən əziyyət çəkən xəstələrə. Yəni, əziz xəstələrimiz, siz uzun müddət köpdən, ürək bulamadan, iştah pozğundan əziyyət çəkirsiniz, qəbizlikdən əziyyət çəkirsiniz, amma deyirsiniz, bu daş məni incitmir. Yəni, bu incitməmək nəyədir? Yəni, ağrı reaksiyasına deyir ki, bu ağır tutmuş şəkildə ağrı reaksiyası yoxdur. Ancaq o problem varsa, siz gələcəkdə artıq ha vaxtsa bu tutma tutub, gedib o ödü çıxardandan sonra artıq mədəaltı vəzinin funksiyasının ciddi pozulması problemi olur ki, ödünüz çıxarır, elə bilirsiniz ki, canınız bu xəstəlikdən qutardır. Əlbəttə, canınız heç vaxt bu xəstəlikdən qutarmır. Mədəaltı vəzinin ciddi pankreatit problemi ilə yaşayırsınız. Pankreatit problemi yaşayırsınızsa, mədəaltı vəzinin funksiyası pozulursa, gələcəkdə bu xəstələr şəkər xəstəliyinə də məruz qalırlar, şəkər problemindən də əziyyət çəkirlər və ciddi fəsadlar törənir. Ona görə ödünüzdə daş problemi varsa, polip problemi varsa, bunu mütləq vaxtında aradan qaldırmaq vacibdir ki, həzm prosesi pozulmasın. Yaxud mədəaltı vəzində pankreatit əlamətləri varsa, buna diqqət
diqqət eləmək lazımdır, vaxtında aradan qaldırmaq lazımdır. Xəstə bəzən 6-7 ay ishal problemindən əziyyət çəkir, həkimə müraciət etmir. Yəni öz başına qarın ağrı dərmanı, yəni əlinə gələn nəsə onu içir və yəni bu problemi altında çox ciddi fəsadlara baxırsan ki, gələcəkdə artıq mədəaltı vəzən xərçəngi, mədəaltı vəzən digər çiftli fəsadların törənməsinə gətirib çıxaran problemlər yaranır. Çox gözəl həkim, bayaqları bir fikir söylədiniz, mən elə getdim, orada bir sual yarandı məndə. Bayaqlar söylədiniz ki, polip, mədədə olan poliplər, yəni qana çevrilir və gələcəkdə də xərçəng yaradır, şişə çevrilir və mədə bağırsaqda da sistemi pozulmasına gətirib çıxarır. Bax, məni nə maraqlandırır? Əgər mən endoskopik müalicə almıramsa, mayını almıramsa, yəni endoskopim qorxuram, zond qəbul edə bilmirəm, qorxuram. Polipi ayrı şəkildə görə bilmərik. Görmək mümkün deyilmi? Çünki polip ciddi klinik əlamətlər verir. Yəni, onun elə bir əlaməti yoxdur ki, bir uzəvələki polip var. Əlamətlər ancaq qasilikdəki kim olur. Məsələn, xəstədə iştah pozğunluğu olur, mədədə köpmə olur, arada ürək bulanmalar olur. Yəni, ciddi ağrı törətmir polip. Yəni, polipi ancaq biz endoskopik müayinə zamanı aşkar edirik ki, mədəsində polip var. Xəstə heç ondan xəbərsiz olur. Yaxud xəstənin bağırsağında polip var. Yaxud uzirdə baxdıqda baxırıq, ölündə polip var. Yəni, xəstə bundan bəzən xəbərsiz olur, xəbəri yoxdur mədəsində polip var. Amma həzm pozğunluqları var, müraciət edibdir, endoskopik müayinədən keçəndə biz o polipi görürük. Poliplər də yer çox xırda poliplər olursa, bəzən onlar ciddi fəsadlar törətmir. Yəni, poliplərin də növləri var. 2 milli, 3 milli, 5 milli. Əgər polip 10 millidən böyükdürsə, xüsusi ayaqçıq üzərində yerləşmişsə, bu poliplər artıq ciddi poliplərdir. Bunlar 100% onkoloji problemi törənməsinə gətirib çıxarır. Aha, çox sağ olun ki, sualımı cavablandırırız. Bəs yaxşı, endoskopik müayinə zamanı artıq biz polipi gördük və biz onu... Polipi götürürlər, mütləq əkilməyə verilir. Əkilməyə verildi, biopsiyanın cavabı gəlindi. Və sonradan orada heç bir, onu siz götürmüşsünüz də mədədə, elə deyil mi? %100 götürülür. Və sonra o yenidən əmələ gəlmə bilər mi? Yenidən əmələ gəlmə ehtimalı var. Həmən yerdə yox. Ola bilər, bu insanlar polipə meyillidir. Bəzi insanlarda belə bir problem var. Məsələn, insanların mədəsində də polip var, ödündə də polip var, bağırsağında polip var. Yəni, bu meyillidir. Yəni, ona görə belə xəstələrə məsləhət görünür ki, ən geç 6 aydan bir endoskopik müayinədə olsunlar, nəzarət altına saxlasınlar ki, yeni poliplər yaranıb, yaranmayıb, yaxud o polipin yerində başqa bir polip var, yox. Yəni, bunu müəyyənləşdirmək lazımdır. Düzdür, polip dedikdə xəstə biraz qorxu hissi çox keçirir. Harada görsək polip, aha, xərçəngdir. Qorxur, çünki elə bilir, xərçəng problemi yarana bilər. Yox, bunları vaxtında əgər aradan qaldırıqsa, o ciddi bir fəsadla üzləşmirik. Çox gözəl, çox sağ olun, sualımı cavablandırırız. Yəni, məni maraqlandıran suallardan idi. Bəs həkim, mədə xəstəkləri əgər... Aha, yaxşı, bizim tamaşaçılarımızın xayişi ilə bizim efirləşdirmamız söylədi ki, gözəl bir ifa işidək, sonra suallarımızı cavablandıraq. Buyurun. Sen
Təşəkkür edirəm Aydın balamız. Çox sağ ol, gözəl İrfana görə minnətdaram. Yəni arada bu musiqi problemlə çox yaxşı fikirləşmişsiniz. Çünki məsələn xəstəlikdən danışırıq, insanlar yüklənirlər. Arada musiqi verəndə bir an xəstəlik yaddarından çıxardırlar. Həqiqətən xəstəlik yaddımızdan çıxartmalıyıq, doktor. Siz də sağ olun ki. Yəni xəstəlik hər hansı bir insanda varsa, ona biraz insan diqqət eləməlidir. Biraz pozitiv yanaşmalıdır. Yəni o xəstəliklə mübarizə aparmağı bacarmalıdır. Əgər insan ona pozitiv yanaşmırsa, xəstəliklə mübarizə aparmağı bacarmırsa, bu daha ağır fəsadların törənməsinə səbəb olur. Çünki bütün xəstəliklərin etiyologiyasında, etiyoloji faktor kimi sinir sistemi çox böyük rol oynayır. Yəni insan, onkoloji bir xəstəliyi olan insan, əgər özündə ruh yüksəkliyinə bu xəstəliyi qarşılayırsa, ona qarşı mübarizə aparırsa, yəni bu xəstəliyə qalib gələ bilir. Çox gözəl söylədiniz. Əslində qalsa, o onkoloji xəstələr heç vaxt özlərində güc toparlaya bilmirlər. Onlara lazım ki, kənar müdaxilələr, kənar insanlar sevsin. Kənar insanlar dəstək olsun. Dəstək olsun və Amerikalı alim vardı. Mən onu oxumuşdum bir dəfə ki, onkoloji xəstə gəlir müayinə zamanı, dəqiq diagnoz qoyulur ki, artıq bunda xərçəng xəstəliyidir və xanım depresiya düşür. Həkim isə onu çağırır, deyir ki, özü müəllim olub, məktəbdən də artıq çıxır. Deyir, gedirsən məktəbə və təhsilini davam edirsən. Sonra onun yoldaşını çağırır, deyir ki, ilk dəfə tanış olduğunuz günlərdə hansı ətirlərdən almışsan, nə hədiyə etmişsən? O da deyir ki, ətirlər alırdım, gül alırdım. Başlayır həmin o həyatı yenidən başlamağa və bir aydan sonra həmin o onkoloji xəstə gəlir həkimin yanı, müayinə zamanı məlum olur ki, sən demə, həmin o şişdən əsər əlamət qalmayıb. Və demək ki, o cür xəstələri sevgi müalicə edərmiş. Sevgi mütləq. Bir də xəstədə əgər ciddi bir problem varsa, yəni o şeyə mən çox ciddi yanaşmaq istəyirəm. Əgər xəstənin hər hansı bir problemi varsa, onu müəyyən bir həkimlik psixologiyası deyilən bir problem var ki, orada onu xəstəyə elə demək lazımdır ki, yəni xəstəni boş-boşuna yükləyən həkimlər var, xüsusilə qorxu. Adi bir ciddi, çox ciddi olmayan bir xəstəliyi çox şişirtmiş formada xəstəyə çatdırmaq, xəstəni qorxuzmaq, xəstəni o yolundan özünə cəlb etmək düz deyildir. Xəstəyə hər şeyi dəqiqliyinə deyirsən, ancaq elə bir yolundan deyirsən, mən heç vaxt xəstədə olan pis xəstəlikləri heç vaxt xəstənin özünə deməmişəm. Xəstənlə gələn əgər bacısı, qardaşı, övladı kimsə varsa, məsələn, ona başa salmağa çalışmışam ki, yəni bu problem var. Çünki xəstənin özündən başqa, onun ətrafında gələn hər hansı bir insan, əgər o onkoloji problemi işləyirsə, çox ciddi psixoloji travmalı. Yəni bu da insanlara belə yükləmək məncə düzgün deyildir. Xəstəlik olursa da onu yavaş-yavaş başa salmaq lazımdır. Yəni, mənim elə xəstələrim var ki, məsələn, çox xəstələrim var ki, qida borusu xərçənginə əziyyə çəkən xəstələr var ki, biz onu vaxtında endoskopik müayinədə aşkara çıxarmışıq, onlar kimyəvi terapiya alıb, o şiş orada durdurulub, əməliyyət olub, indi hal-hazırda həyatlarını yüksək səviyyədə davam edirlər və hər dəfə də zəng edib çox təşəkkür bildirlər ki, doktor, siz bizə çox böyük dəstək elə olduz, yəni onlar kimoterapiyaya getməkdən qorxurdular, əməliyyətdən qorxurdular. Yəni, biz onlara psixoloji cəhətdən yüksək səviyyədə hazırladıqdır ki, yəni bu əməliyyata getmək lazımdır, bu fəsaddan siz bir dəfəlik azad olarsınız. Çox şükürlər, indi yaşayırlar, hər şeydə yiyə bilirlər, düzdür, müəyyən hissə kəsilib götürülmüşdür, o şiş olan hissələr, ancaq həyatları davam edir. Bəli, stimul gözəl bir şeydir. Həkim onu da çox gözəl vurğuladı ki, bəzən həkimə gedəndə xəstəliyi sənə elə deyir ki, artıq heç oradan həyat eşqin ölür. Yəni, elə bir situasiya yaranır ki, xəstə yazıq adi bir şey. Yəni, həqiqətən, mənim yanıma gələn xəstələr var, diqqət edirəm də, məsələn. Baxıram ki, çox ciddi bir fəsad yoxdur, amma bu məndən qaba haradasa olub, onu elə bir vəziyyət yaradırlar ki, xəstə elə bir ki, indi bu dəqiqə bir-iki günə ölmək vəziyyətindədir. Yəni, halbuki orada heç ölüm vəziyyəti də yoxdur, ciddi bir problem də yoxdur, yəni aradan qaldırıla biləcək bir problemdir. Buna xüsusilə diqqət etmək lazımdır. Vaxtında həkimlərimizə getsək, o cürdə xəstəliklərə düçar olmalıq. Ona görə də mütləq şəkildə vaxtında həkimə gedək ki, tez bir zamanda bütün xəstəliklərə aradan qaldırılsın. Doktorum, mədə xəstəlikləri əgər orqanizmimizdə varsa, daha hansı orqanlarımızın funksiyalarını poza bilər? İstərin vaxt bu haqda danışaq. Mədə xəstəliklərimiz varsa, dedim, əgər mədədə həzm prosesi normal getmirsə, məsələn, bu sorulma prosesi, yəni buradan sonra yemək müəyyən hissə həzm mədədə gedir və sonra ötürülür bağırsağa.
Bağırsağa həm öt, həm mədaltı və şirəsi daxil olurlar və bunlar başlayırlar bizim yediyimiz qidadakı hissələri parçalama. Məsələn, öt yağları parçalayır, mədaltı və fermentlər isə yular, karbohidrat və yağın yerdə qalan hissəsini parçalayır və həzm prosesinə verirlər. Deməli, biz bu xəstəlikləri mədədə yaxud bağırsaqda yaşayırıqsa, deməli, zülal, yağ, karbohidrat, bunların sintezi pozulur. Yəni, bunlar da, məsələn, beynimiz nə ilə işləyir, məsələn, ürəyimizə, məsələn, zülal lazımdır, beynimizə yaşaması üçün karbohidrat, zülal nələr lazımdır, məsələn, vitamin balansı lazımdır. Biz bunları artıq normal şəkildə, bunlar qana sorula bilmədikdə, biz bunları normal səviyyədə ötürə bilmədikdə, digər orqanlara, o orqanların funksiyasını da pozmuş olur. Ona görə bu şeylər üzərində xüsusilə diqqətlə dayanmaq lazımdır, deməli, fikirləşmək lazımdır ki, əgər mənim ödüm yaxşı işləmirsə, gələcəkdə insult, infarkt keçirdə bilərəm, damarım tutula bilər. Əgər mənim bağırsaqlarım yaxşı işləmirsə, toksik maddələri vaxtında orqanizmdən xaric edə bilmirəmsə, mənim sinir sistemində ciddi fəsadlar törədə bilər. Əgər mənim qaraciyərim yağlanıbsa, qaraciyər orqanizmdə 500 funksiya daşıyır. Deməli, mənim qaraciyərimdə yağlanma varsa, bu ciddi bir fəsaddır. Burada şəkərin, yağın, nə bilim, qarmonların sintezi gedir. Bu problemlər hamısı pozulur və ciddi fəsadlar yaranır digər sistemlərlə bağlı. Məsələn, qaraciyəri yağlanmış insanlar var, məsələn, xüsusilə kişilərə aid. Orada başlayır testosteron ifrazı pozulmağa. Testosteron ifrazı pozulur, bu xəstə gələcəkdə cinsi zəiflikdən əziyyət çəkir. Düzdür, bu xəstə fikirləşmir. O dəqiqə, yəni prostatla bağlı problemlərini araşdırmağa çalışır. Fikirləşmir ki, mənim qaraciyərim yağlanıbsa, deməli, mənim cinsi zəifliyimin yaranma səbəblərindən biri də mənim qaraciyərimin yağlanmasıdır. Və yaxud xəstədə şəkər problemi yaranırsa, xəstə fikirləşmir ki, mənim qaraciyərim yağlanıb, mənim qaraciyərimin funksiyası pozulur, mən burada şəkər yaxşı parçalanmır və bu problemlər ciddi fəsadlar törənir və mən gələcəkdə şəkər xəstəliyindən əziyyət çəkmiş oluram. Yəni, bunlara diqqət eləmək lazımdır. Əgər xəstə mədəsində köpmədən, yanmadan, göynəmədən, qıcqırma hissindən, iştah pozulmasından, ürək bulanmadan, ağız sulanmasından, yeməyin geri qayıtması probleminə şikayət edirsə, bu problemi öz başınıza həll etməyə çalışmayın, həkimə müraciət edin ki, yəni, mən heç vaxt təsəvvürümə gətirmirəm, bəlkə insan bu problemləri hər gün ardıcı sürətlə yaşayırsa, həkimə müraciət etmirsə və bu problemlərlə, yəni necə dövran edilir, biraz o çox maraqlıdır. Amma insanlarımız var, buradan təşəkkür edirəm elə insanlara, çox cüzi bir şikayət varsa vaxtında həkimə müraciət edirlər, o problemlərini də vaxtında aradan qaldırırlar və sağlam öz həyatlarını sağlam şəkildə yaşayırlar. Məsələn, 70, 80, 85, hətta 90 yaşında insanlar gəlir, baxırsan ki, həqiqətən mədə bağırsaq sistemi çox sağlam şəkildədir. Çünki vaxtında bu problemlərə vaxtaşarı nəzarət edib mədəsinə də, qaraciyərinə də, mədaltı vəzinə də. Amma insan var ki, 25-30 yaşında cavan oğlandır, yaxud qızdır, gəlir çox ciddi mədə xəstəliyindən varsa. Məsələn, 25 yaşında oğlandır, əgər mədə xorası varsa, bunun 50-55 yaşında vəziyyəti necə olacaq? Çox ciddi ağır fəsadlar. Bəli, ona görə də vaxtında lazımdır ki, həkimlərimizə müraciət edək ki, tez bir zamanda bu xəstəlikləri aradan qaldırıq və çox gözəl söylədiniz. İndi bizim reklamlarımızın vaxtıdır. Mən sponsorumuza təşəkkürümü bildirim. Daha sonra söhbətimizi davam edəcəyik. Bəli, əzizlərimiz, əziz izləyəcəyimiz hal-hazırda verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Odur ki, bugün biz studiyamıza dəvət etdiyimiz Vəfa həkimlə mədədə yaranan problemlərdən danışdıq. Hansı ki, gələcəkdə xərçəng xəstəliyinə çevirməməsi üçün biz nələri bilməliyik ki, bax, bugün refluks xəstəliyinə əziyyət çəkən insanlarımız çoxdur. Mədədə qastrit olanlarımız çoxdur. Mədə yazvası, poliplərdən əziyyət çəkirsinizsə, ekranda gördüyünüz nömrəni əlaqə saxlayın. Tez bir zamanda Bənövşə xanım bütün suallarınızı cavablandıracaq və Azərbaycanda yeganə Milan Hospitalda robot test aparatı var ki, dəqiq diaqnozdan sonra müalicə olunacaqsınız və tez bir zamanda bu xəstəliyə də qalib gələcəksiniz, əlbəttə ki, birlikdə. Təşəkkür edirəm Milan ailəsinə, bizi izlədiyinə görə, rəhbəri Xuraman xanım, Laçın xanımı, yəni bu gözəl peşə bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün həkimlərimizə can sağlığı arzu edirəm. Allah sizi qorusun, söyləyirəm. Və keçək digər təşəkkürümü isə jalüz və pərdələr üzrə mütəxəssis Ramin bəyədir. Hal-hazırda evinizdə, salonda, mağazada dəyişiklik etmək istəyirsinizsə, yəni pərdənizi, jalüzünüzü Ramin bəyə zəng vuracaqsınız, tez bir zamanda gəlib ölçünü götürür, bir gün ərzində isə quraşdırır.
Və digər təşəkkürümüz isə LED güzgülər üzrə mütəxəssis Murad Usta və Səfa bəyədir ki, hansı ki özünüzdə bax belə bir gözəl güzgülər əldə etmək istəyirsinizsə, salonda, mağazada və yaxud da ki evinizdə bax ekranda gördüyünüz nömrəyə zəng vuracaqsınız, 20% endirimlə belə gözəl güzgülər əldə edə bilərsiniz. Təşəkkür edirəm. İndi isə keçək reklamlara, daha sonra studiyadayıq. Bax belə izlərimiz proqramımız davam edir Milano Hospitalının sponsorluğu ilə. Doktor, biz mən nə maraqlandırır? Bax indi bir çox insanlarımız var ki, mövsüm dəyişəndə əsasən də xanımlarımızda daha çox olur, üzlərində ləkə olur və kosmetoloqa gedirlər, müəyyən müayinələrdən, müalicələrdən sonra heç bir effektini də görmürlər. Ancaq mən araşdırdım ki, məsəl üçün mədədə olan bəzi problemlər nəticəsində də üzdə olur. İstəyirəm bax bu haqqda biraz danışaq. Elədirmi? Yoxsa? Bəli, bəzi səhvlər yaranır. Yəni insanlarda yanaq nahiyəsində, çənə nahiyəsində, alın nahiyəsində xüsusi irinli sivilcələr deyirlər. Belə bir problemlər yaranır. Düzdür. Bizim kosmetoloq həkimlərə buradan təşəkkürümü bildirirəm. Yəni onlar bu problemi baxdıqda tez öz üzərlərinə götürmürlər. Deyirlər, birinci mədə bağırsaq sistemi əgər siz də normal işləyirsə, mən sonra yəni öz müalicəmi davam etdirə bilərəm. Əlbəttə mədədə bağırsaq da hər hansı bir ciddi problemlər olursa, ödlə bağlı problemlər yaşayırlarsa insanlar, bunlar hökmən deməli üzdə o ciddi fəsadları törədə bilir. Ona görə birinci əgər belə bir problemlərdən, sivilcələrdən, qara ləkələrdən, yəni belə el arasında belə deyirlər, xırda qara və yaxud ağ rəngli uğurlar olur. Onlardan əziyyət çəkən insanlar varsa, onlar bilməlidir ki, birinci mədə bağırsaq sistemi sağlam olmalıdır. Qurt problemi varsa aradan qaldırılmalıdır. Ödün yaxşı işlənməsi təmin edilməlidir. Qaraciyərin funksiyası pozulmuşsa bunu tənzimləmək lazımdır. Çünki ən çox qaraciyər xəstəlikləri bədəndə tünd rəngli qəhvəyi ləkələrin əmələ gəlməsinə gətirib çıxarır. Sonra qurt xəstəlikləri allergik səpgilərin əmələ gəlməsinə gətirib çıxarır. Dərədə quruluq əmələ gətirə bilir. Saç tökülməsi əmələ gətirə bilir. Dırnaqların qırılması əmələ gətirir. Və sən görürsən cavan qızlar çox saç tökülməsindən, dırnaq qırılmasından, üzündəki o sivil çələrdən əziyyət çəkirlər. Yəni bunlar cavan olsalar da bunlar birinci mədə bağırsaq sisteminə diqqət eləməlidir. Məsələn, cavan yaşlı qızlarımız var ki, məsələn, qəbizlikdən çox əziyyət çəkirlər, ancaq üzündə o ciddi, yəni sivilçələr var. O problemi aradan qaldırmaq üçün kosmetoloq həkimlərə müraciət edirlər. Birinci, əziz qızlarımız o problemdən əziyyət çəkirsizsə, gözəlliyinizi geri qaytarmaq istəyirsizsə, mədə bağırsaq sisteminin normal işləməlidir. Çünki toksik maddələr əgər orqanizm vaxtında xaric olmursa, yəni baxın, qəbizlik problemi olursa, o nəciz kütləri bağırsaqda ləngiyirsə, o tullantıdır, çıxmalıdır. O tullantılar onda bağırsaq divarından qana soğurulur və qanda o toksinlər, o bakteriyalar, mikroblar çoxalır və o da üzdə, kürəkdə, qolların üstü nahiyəsində, yəni belə irinli çivzələrin əmələ gəlməsinə, sivilçələrin əmələ gəlməsinə gətirib çıxarır. Və buna da diqqət eləmək lazımdır. Mədə bağırsaq sisteminin tam işlənməsini tənzimləmək lazımdır. İndi yay mövsümüdür. Düzün bu mövsümdə yeyilən bəzi meyvələr var ki, onlar yəni mədə bağırsaq sisteminin normal işlənməsinə tənzimləyirlər və də bəzi insanlar var ki, onlar qida rejimini düzgün qurmurlar. Yəni orqanizmdə müəyyən bir xəstəliklər var və bu xəstəliklər üçün bu qida maddələrindən istifadə etmək müəyyən müddət məhdudlaşdırılmalıdır. Yəni ona diqqət eləmirlər. İnsanlar var ki, çox qazlı sulardan istifadə edirlər. Məsələn, mədə bağırsaq sistemi xəstə olan insanlar, köpdən əziyyət çəkən insanlar, yəni o qazlı suların içməsi məsləhət görmür. Çünki bu artıq mədədə köp var, bağırsaqlarda köp var. O qazlı sularda biraz orada köp və qaz problemini artırır və o xəstə ciddi fəsadlarla üzləşmiş olur bu bir. Digər insanlar var ki, məsələn, çox acı qidalardan, çox istotlu qidalardan, acı keçutlardan istifadə edirlər ki, yəni bu da əgər mədəsində qastrit problemi, eroziya problemi, yemək borusunda eroziya olan xəstələr varsa, onlara məsələn bu keçutlardan, mayonezdən istifadə etmək bir müddət məsləhət görmür. Düzdür, biz xəstələr müraciət edəndə biz onlarda məsələn bunu ömürlük onlarda məhdudlaşdırmırıq. Müəyyən bir zaman ərzində məhdudlaşdırırıq ki, o mədədəki, yemək borusundakı eroziyada yaradı, nəsə problem də aradan qalsın ki, sonra insanlar bu problemdən deməli əziyyət çəkməsin. Yəni o yediyi qidalar onlara ağır fəsad törətməsin sonra. Çox gözəl. Həkim, bir də səhər-səhər biz əsas qidalardan danışdıq ki, hansı ki mədə bağırsaqda problem olan insanlarımız hansı qidalardan yararlansınlar ki, yəni sonra gələcəkdə fəsadlar törənməsin. Bax, belə bir fikir də var. İnsanlar var, səhər yemək yemir, günorta yemək yemir, axşam oturub çox
Böyük miqdarda yemək yelə. Bu fikir çox ciddiyyətlə deyirəm, səhv bir fikirdir. Çünki biz yatdıq. Bizim orqanizmimiz, özümüz yatdığımız kimi mədə, bağırsaq, öz, digər orqanların funksiyası da həmən müddət biraz zəifdir. Çünki gecə yatanda heç nə yemirik, deyik, yatmışıq, düzdür. O müddətdə mədə, bağırsaq sistemi istirahət edir. Səhər insan yuxudan orduqda mədəsi, ödü, bağırsağı hamısı fəaliyyətə başlayır və onlar özləri şirə ifraz eləməyə başlayır. Diqqət edin, biz bu şirələr boş boşuna ifraz olunur və başlayır hər dəfə mədənin sehli qışasını qıcıqlandırma. Bir qida normal səhər yeməyi, normal yeyilməlidir ki, insanda bu şirələr, yəni həzm prosesində iştirak etsinlər. Əgər biz səhər yemiriksə, gün orta yemiriksə və bütün günü ödü işlətmiriksə, əlbəttə ödüdə qatılaşma, durğunluq yaranacaq və bu da orada xolesterol, kalsium duzları çökəcək və bir müddətdən sonra ödündə daş əmələ gəlməyə başlayacaq. Yəni insanlara məsləhətimiz ondan ibarətdir. Səhər və günorta yeməyinə xüsusi diqqət etsinlər, bacardıqları qədər çörəkdən az istifadə etsinlər, tərəvəz daha çox istifadə etsinlər. Axşam yeməyi bəzi insanlara heç ümumiyyətlə məsləhət görmürəm. Mən özüm 10 ildir bəlkə axşam yeməyi yemirəm, harasa qonaq gedirəmsə o vaxtı, yəni o qonaq getdiyim zaman yemək yeyirəm, toyamı, bayramı harasa gedirəmsə onu da müəyyən miqdarda yeyirəm də yeyəndən sonra da həqiqətən həmən gün özümü çox pis eləyirəm. Çünki axşam yeyirsən və sonra gəlib yatırsan. O proses necə edir? İnsanlar var, deyir, mən gecə saat 2-də durub yemək yeyirəm. Saat 2-də yeyilən yemək nəvə həzmə gedə bilər. Təşəkkür edirəm, doktor. Çox sağ olun. Bugün bizim müəyyən suallarımızı cavablandırdınız, tibbi suallarımızı cavablandırdığınıza görə sizə təşəkkür edirəm. Çox sağ olun və bugün bayramınızı bir daha təbrik edirəm. Bütün həkimlərimizə can sağlığı arz edirəm. Mən də buradan bütün əməkdaşlarımızı, bütün kolleqalarımızı təbrik edirəm. Onların sənəti gözəl insanlar, yəni insanların sağlamlığı keşində durma həyatda ən böyük şərəfli sənətdir. Həqiqətən elədir. Mən həmişə deyirəm ki, bütün peşələr gözəldir, vacibdir. Amma sağlamlığımızın keşində duranların peşəsindən gözəl bir şey yoxdur. Hər hansı bir sənətdə cüzi səhvə yol versən, nə isə itirməyə bilərsən. Amma insan sağlamlığında səhvə yol vermək, böyük bir insanı həyatda itirmək demək. Çox gözəl. Bir daha təbrik edirəm. Sağ olun. Bugün əlbəttə ki, bir şey deyim ki, 17 iyun tibb işçilərinin peşə bayramıdır və bu bayram münasibətilə bütün həkimlərimizə təbrik edirəm. Hər birinizə can sağlığı arzu edirəm və bir şey qeyd edim ki, Ayda xanım sizə təşəkkür edirəm. Çox sağ olun. Belli əzlərimiz deyil, bizə həqiqətən cəmiyyətdə sonsuz sayda həqiqətlər var ki, biz bəzən laqeyd yanaşırıq ya da keçib gedir deyə düşünür. Amma hər bir həqiqətin arxasında real insan həyatı dayanır və bugünə biz reallıqdan danışdıq ki, hansı ki, bəzən səhətimizə olan yəni problemlərə vaxtında fikir vermirik. Ona görə nə etmək lazımdır? Ekranda gördüyünüz nömrə zəng vuracaqsınız, bütün suallarımız cavablandıracaq və odur ki, sağlamlığımıza fikir verək, sağlam düşünək, sağlam yaşayaq, sağlam olaq. Belə gözəl arzu istəklə sizdən ayrılıram. İnşallah sabah görüşmək ümidi ilə və sonda isə Aydan xanımdan gözəl bir ifa istəyirəm.